Lord Byron çürekten sonra təhsil bir milletin en büyük ihtiyacıdır, deyir. Son aylarda sağlamlıq imkanları, daha doğrusu sağlamlıqla yaranan problemler təhsil, tədrislə bağlı məsələlərin önüne keçməyə çalışsa da buna müvəffəq ola bilməyib, deyə bilərik. Çünki izolyasiya tədbirləri, karantin rejimi olmasına baxmayaraq, onlayn şəkildə tədris yenə də davam edir. Bəli, anlayacağınız kimi biz bugün onlayn tədrisdən bəhs edirik. Gənclərin, tələbələrin, xüsusilə tələbələrin marağı nə dərəcədədir və onlayn dərslər ümumiyyətcə necə gedir? Suallarımızı qonaqlarımıza ünvanlayacağıq. Gününüz aydın və xoş olsun. Ekranlarınızın qarşısına xoş gəldiniz. Təbii ki, əvvəlcə həm söhbətlərimi təqdim etməliyəm ki, daha sonra müzakirəmizə başlayaq. Bugünkü qonaqlarımız Mətanət Babayeva Sənaye və Texnologiyalar üzrə Gəncə Dövlət Peşə Təhsil Mərkəzinin nəzdindəki 2 saylı peşə liseyinin istehsalat təlimi ustası. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sağ olun. Anar Hətəmov, Azərbaycan Dövlət Aqrar Universitetinin tədris işləri üzrə prorektoru, docent. Sizin də sabahınız xeyir olsun. Siz də xoş gəlmişsiniz. Və Hüseyin Quliyev, Azərbaycan Dövlət Aqrar Universitetinin ikinci kurs tələbəsi. Yəqin ki, siz də onlayn dərslərə qoşulursunuz və bugün buradasınız da deməli aktiv tələbələrdənsiz deyə fikirləşirik. Bəli. Və təbii ki, məndən solda hər zaman olduğu kimi gözəl əl işləri ilə studiyamızı bəzəyən İlahi xanım Əliyeva da bizləndir. Bugün maraqlı və fərqli ləvazimatlar görürük masanın üstündə. Nə hazırlayacaqsınız? Öncəliklə hamını salamlayıram, sabahınız xeyir olsun. Mən bugün ruslarda belə bir deyim var, xolodnoy farfor, Azərbaycan dilində tərcümə etsək, soyuq farfor düzəldəcəm. O farfını əldə etmək üçün bizə hansı ləvazimatlar lazımdır, mən sadalayım. Bildiyimiz pvakleyi, nişasta, qarğıdalı nişastası, bu kartof nişastası da ola bilər, amma qarğıdalı ilə olsa daha yaxşı olar. Əlimizdə əgər glitirin varsa, glitirin, glitirin yoxsa da vazelin, vazelin yoxsa da əgər uşaq kremi də ola bilər. Və yaxud da ki, bildiyimiz hamının evində körpə üçün yağlar olur, Jones Baby də ola bilər, Comilli də fərqi yoxdur firmanın hansı olduğu olsun, sadəcə olaraq duru halda olsun. Və biz bunları qarışdırırıq, xamır halına gətiririk. Ən azından 2 saat və yaxud 10 saat ərzində qalmalıdır ki, canına hopsun. Sonra istədiyimiz formaları, gül forması verə bilərik. Sonra qəliblərlə mi veririk həmin formaları? Qəliblər də vermək olar. Əlinə də hərflər və yaxud nə istəsəniz. Bir gözəl xüsusiyyəti farfırın ondan ibarətdir ki, bunlar qırılmır, suda yəni xarab olmur. Hətta yerə düşəndə də sınmır, yəni suvenir halında qalır, bəlkə daş fason. Hətta Sərəncəm xanım bizim efirimizdə qonaq olanda öz geyiminin üzərinə əlavələr etmişdi. Yulduqdan sonra belə heç nə olmur. Heç nə olmur, rəngi getmir. Yəni rəngdən yenə quaş boyalardan istifadə edirik. Yəni masanın üstündə quaş boya var, ona görə fikirləşirəm ki, yəqin ancaq bəli, qida boyasından da olar, amma onlarda soft rəngi olur da, tam istədiyimiz rəngi vermək olmur. Quaşdan da etmək olur, amma ən gözəli akril boyada olar. İndi mənim əlimdə akril yoxdur, amma quaşdan istifadə etmək olar. Xəmiri hazırladıqdan sonra içinə qatırsınız? Bəli, hazırladıqdan sonra, tam bitdikdən sonra boyanı əlavə edirik və yenə yoğururuq. Tamamilə hazır olub quruyandan sonra üstünü boyuyursunuz, xəmirinə qatmırsınız? Yox, xəmirinə qatırıq. İstədiyimiz, məsələn, əgər biz gül forması hazırlayacaqsa, əvvəlcədən 3 yerə bölürük, məsələn, gülə 2 rəng qatmaq istəyiriksə, xamırları ayrı-ayrı bölürük, yaşılı ayrı, məsələn, qırmızını ayrı, sarını ayrı. Və bir şey qeyd etmək istəyirəm ki, bu farfırla işləyəndə çalışın ki, onu qapalı qablarda saxlasınlar və yaxud torbalarda belə. Qurumaq üçün yoxsa? Qurumamağı üçün onlardan istəyir, bəli. Niyə qurumasın ki? Çünki quruduqdan sonra yararsız olur. Nə qədər isti şəraitdə qalsa, o qədər də bir yaxşı olur. İsti şəraitdə saxlayır ki, formanı verə bilək. Bəli. Anladım. Nə fikirləşdim? Çərçivənin kənarlarına da hazırlamaq olur. Maraqlı çərçivə də etmək olar. Olar, olar. Çiçəklərlə və yaxud da uşaqlar üçün, yeni doğulan uşaqlar üçün adətən istifadə olunur çərçivələr. Ay, ulduz misal üçün, bulud və s. hazırlayıb, çərçivənin kənarına da bəzək kimi əlavə eləmək olar. Olar, olar. Sadəcə olaraq biz bugün gül hazırlayacağıq amma. Biz bugün bəli, ən asan variantı gülü, amma əslində bugün də hazırlamamalıyam onu. Çünki o biraz qalmalıdır ki, o canına hopsun, amma mən tamaşaçılarımız üçün heç nə olmaz, əvvəlcədən düzəldərəm. Bəlkə belə eləyək.
bir nümunə üçün bugünü hazırlayaq. Yerdə qalanı qalsın elə qapalı bir vəziyyətdə. Bəli. İnşallah. Yorulmayasınız. Çox sağ olun. Ara sıra yenə gələcəyik görək işin gedişatı necə gedir, maraqlıdır. Həm də tək-tək izah olanda görəndə insan daha yadda qalıcı olur deyə düşünürəm. Çıxdı qeyd eləmədim. Əgər bizə nə lazım olacaq? Belə boş qapda içində etmək lazımdır. Əgər 2 qaşıq puva kreyi ilə tökürüksə, bir qaşıq puva kreyi tökürüksə də 2 qaşıq nişastadan əlavə edirik. Daha sonra həmin boş qabı biz istifadə edə biləcəyik. Bu mənə maraqlı gəldi. Yəni evdə normal yemək yediyimiz dərin boş qap dediyimiz boş qablardan da istifadə edə bilərik. Yəni dibinə yapışma qalmasa olur. Sadəcə olaraq əl batır, amma əlcəkdən istifadə etməsinlər. Çünki biz bunu veriliş gedişatında görəcəksiniz ki, ələ yapışır. Ələ yapışmaması üçün də kremlə istifadə edirik. Çünki onu hiss etməliyik biz onun yumuşaqlığını. Alınır mı, alınmır mı? Yaxşıdır bu da bir terapiyadır sanki, elə deyil. Bəli. O xəmir yoğuranda bir çox insan deyir, əsəblərim sakitləşir, eyni məsələdir. Bu da onu ki, bu biraz gec əmələ gələn bir şeydir. Qorxuzmasın xanımlarımızı və yaxud bəylərimizi istifadə etdikdə nə çatışmayanda puva kreyi də əlavə etmək olar, kremlə də nişastadan da. Əla, üzüklərinizdən ehtiyatlı olun. Çıxardacağım. Biz də başlayaq söhbətimizə. Təkrar xoş gəlmişsiniz. Necəsiz, əfəruyəniz necədir? Yaxşı iş. Pandemiya ilə bağlı bilir ki, bir müəllim kimi, təhsil sahəsində olan insan kimi sizdə narahat eləyən məqamlar var. Bəs pandemiya, bu karantin rejimi, izolyasiya tədbirləri tədrisimizə necə təsir etdi? Əvvəla, bu aktual məsələnin müzakirəsinə görə bizi dəvət etdiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Əlbəttə, dünyanın narahat edən ən aktual problemi olan pandemiya dövründə tədrisin təşkili ən aktual məsələlərdən biridir. Universitet olaraq Azərbaycan Dövlət Aqrar Universitetində də bu istiqamətdə müvafiq addımlar atılmaqdadır, atılmışdır və atılacaqdır və biz bu barədə birazdan danışarıq. Əlbəttə ki, bu pandemiya demək olar ki, dünyanın bütün dövlətlərini əhatə edir. Və bundan tam şəkildə xilas olmaq və yaxud sığorta olmaq qeyri-mümkündür. Sadəcə olaraq belə bir şəraitdə hər bir dövlətin vəzifəsi pandemiyanın təsirlərini minimuma endirmək, iqtisadiyyatın, sosial-iqtisadi həyatın müxtəlif sahələrində normal iş rejimini təmin etməkdən ibarətdir. Dünya Bankının hesablamalarına görə hazırda dünyada 1,5 milyard təhsil alan bu proseslə əlaqədar olaraq təhsildən belə deyək də, birbaşa təhsildən kənarlaşmışdır. Bu isə dünya üzrə təhsil alanların 85% deməkdir. Və şübhəsiz ki, Azərbaycan da dünyanın bir tərkib hissəsi kimi bu prosesdən tam təcrid olmuş vəziyyətdə qala bilməzdi. Və bununla əlaqədar olaraq bildiyiniz kimi Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq sərəncamı ilə ölkədə deməli, koronavirusa yoluxma hallarının qarşısının alınması məqsədi ilə ölkənin bütün ali təhsil müəssisələrində tədris, təlim prosesi və bununla əlaqədar olaraq bütün tədbirlər dayandırılmışdır. Lakin bu tədbirlər, bu karantin rejiminin elan olunduğu dövrdə universitet olaraq bizim qarşımızda duran əsas vəzifə təhsil proqramlarının mənimsənilməsi, tələbələrin tədris prosesinə onlayn formada cəlb olunması məsələsidir. Yəni, bu istiqamətdə artıq gördüyümüz işlərin belə deyək, məntiqi nəticəsi olaraq bugün biz deyə bilərik ki, tələbələrimizin tədris prosesinə cəlb olunması zaman-zaman, yəni günbə-gün artmaqdadır. Yəni, bugün əsas hədəf ondan ibarətdir. Və Azərbaycan Dövlət Aqrar Universitetində 2019-cu ilin sentyabr ayında istifadəyə verilmiş ADAU TV-nin imkanlarından istifadə məsələsi də rektorumuz tərəfindən belə deyək, karantin rejiminin elan olunduğu gündən etibarən qarşımıza qoyuldu və hazırda ən müasir avadanlıqlarla təchiz olmuş bu televiziyanın imkanlarından istifadə, belə deyək, istifadə məsələsi daim diqqət mərkəzində saxlanılır. 16 mart 2020-ci il tarixindən başladığımız prosesdən bugünə qədər artıq 300-dən çox dərs verilibdir. Yəni, gün ərzində əvvəl 6 idi, sonra 7-yə çatdırıldı. Müxtəlif ixtisasları əhatə edir bu dərslər və 7 dərs demək olar ki, bütün ixtisasları əhatə etməklə yanaşı, eyni zamanda bunun özəlliyi nədən ibarətdir? Əlbəttə ki, bütün universitetlərdə belə deyək, platformalar var, müxtəlif platformalardan istifadə olunur, lakin televiziya vasitəsilə verilən dərslərin üstünlüyü ondan ibarətdir ki, bu cəmiyyət üçün açıqdır. Yəni, burada eyni zamanda
Deyək ki, kapalı sistemdə bir tələbə, bir müəllim və ya müəllim tələbələr bir yerdə müzakirə aparırlar. Ancaq bu açıq sistemlərdə, açıq platformalarda artıq cəmiyyət tərəfindən bu dərslərin qiymətləndirilməsi belə deyək, mümkündür. Yəni, bugün Azərbaycan Dövlət Aqrar Universitetinin ADAO TV vasitəsilə verilən dərslərə tələbələrin baxması ilə yanaşı, eyni zamanda valideynlərin, iş adamlarının, fermerlərin, şirkət rəhbərlərin, mütəxəssislərin baxması da mümkündür. Və hər hansı bir şifrə ilə daxil olmurlar, elə deyil. Facebook üzərindən onlayn formada deməli, təşkil olunur, canlı. İndi bugün məsələn saat 10-dan başlayır, axırıncı dərsimiz 19-15-də bitir. Bir dərs üçün 60 dəqiqə müəyyən edilmişdi. Elə bu prosesə rektorumuz İbrahim müəllim tərəfindən başlanmışdı və artıq onun 10-cu mühazirəsidir. Yəni ilk dərs onda olmuşdu. Yəni bu da bir yerdə belə deyək, professor müəllim heyətinə bir çağırışdır ki, bu prosesdə hər bir şəxs aktiv şəkildə deməli qoşulmalıdır. Bu yaxından British Council-ın Britaniya şurası tərəfindən bir webinar təşkil olunmuşdu. Orada deməli İngiltərənin, Ukraynanın, Azərbaycanın və digər ölkələrdən olan universitetlərin bir müzakirəsi keçirildi. Əlbəttə ki, bu bütün dünyada problemdir. Və belə bir şəraitdə 100% tədrisə cəlb olunma məsələsi belə deyək, əsas hədəfdir. Sadəcə olaraq universitetlərin işi ondan ibarətdir ki, biz bunu maksimuma yaxınlaşdırmalı müxtəlif platformalardan istifadə etməklə. Yəni hələlik bu qədər deyəcəyəm. İndi bayaq qeyd etdiniz ki, necə ki açıqlandı vəziyyət ki, karantindir və s. və dünya hazır deyildi, belə deyək. Fövqəladə vəziyyət bütün dünya üçün keçərliydi. Azərbaycanda isə mənə elə gəlir ki, texnologiya inkişaf etsə də, biz də mail etsək də, hətta şikayət etsək də ki, gənclər bütün günü Android telefonlardan istifadə edirlər, kompüterlərdən çox istifadə edirlər və s. və yalaxır. Bir reallıq da odur ki, yenə də biz sosial əlaqələrimizi bir başa, ünsiyyəti daim üstünü tutmuşuq. Ona görə heç də hazırlıqlı deyildik deyə gəlir, mənə elə gəlir ki, birdən-birə onlayn təhsil sisteminə keçəcəyik. Bugünə kimi normal dərsə gəldi, sabahdan biz onlayn keçirik, hər kəs otursun monitorun qarşısında və dərsi izləsin və yaxud da dərsə qoşulsun. Biz buna hazır deyildik kimi gəlir mənə, tək biz yox, bir çox dünyanın ölkələri daxil olmaqla. Hələ-hələ distant təhsili təsdiqləməyən, qəbul etməyən bir ölkədə isə mənə elə gəlir ki, həm müəllimlər üçün, həm şagirdlər üçün mütləq şəkildə çətinliklər yarandı. İstəyirəm biraz bu çətinliklərdən bəhs eləyək. Birbaşa dərsə adaptasiyamı olmaq mümkün olmadı? İstər-istəməz unudulmuş, yəni keçilməyən dərslərin sayı mı artdı? Hansı problemlər yaşandı? Bilirsiniz, koronavirus pandemiyası bütün dünyanı əhatə edən müddətdə demək olar ki, mart ayının əvvəllərindən 4 qitədə 122-yə yaxın ölkədə məktəblər elə bir bilinməyən, gözlənilməyən vaxtı bağlandı. Yəni, bu virusla əlaqədar məktəblər bağlandı, şagirdlər təhsildən demək olar ki, geridə qaldılar. Bu vaxtı təhsildən geri qalmaq, proqramları ödəmək üçün onlayn dərslər başladı. Siz demişkən, yəni bu gözlənilmədən bir hal oldu. Bu da müəllimlərin, həm müəllimlər üçün, həm şagirdlər üçün gözlənilməz bir hal oldu ki, heç bu vaxta kim onlayn dərs olmuşdu mu? Xeyr, onlayn dərs olmadı. Çünki uşaqlar mütəmadi dərslərə davam edirdilər. Ona görə onlayn dərsə ehtiyac yox idi. Ona görə də bu uşaqlar üçün də, həm müəllimlər üçün də çətin bir şərait yaratdı. Çünki onlayn dərsə hazır olmayan şagirdlərimiz də oldu. Həm onlayn dərsdən yararlana bilməyən şagirdlər də oldu. Elə texnologiyaların bəzi rayon yerləri də elə uşaqlar var ki, texnologiyalardan istifadə etmək bacarığına malik deyillər. Yəni, bu platformaya daxil olmaq qabiliyyətlərinə malik olmadığı üçün bu onlayn təhsilə keçid biraz təhsildə problemlər, mən deyərdim ki, problemlərlə rastlaşlıq. Və mənə elə gəlir ki, daha çox müəllimlər üçün problem olub. Nəyə görə? Çünki müəllimlər çıxış eləyən, dərsi əl almağa çalışan, gedişatı müəyyən eləyən tərəfdir. Şagirdlər isə yeri gələndə elə onlayn dərs zamanı görür ki, müəllimin sualından qaçmaq lazımdır ki, müəllim, eşitmirəm, vəssalam, getdi xət və bununla da canlarını qurtaran bilirlər. Biz fasilə keçid almalıyıq. Fasilədən sonra söhbətimizə qaldığımız yerdən davam eləyəcəyik, bizdən ayrılmayın. Biz qaldığımız yerdən davam edirik. Bugün təhsillə bağlı sizi də, bizi də maraqlandıran suallara cavab tapmağa çalışırıq. Daha doğrusu, onlayn təhsil sistemində işlər necə gedir, bacarırıqmı, alınırmı nələrsə? Çünki bir çox ölkə var ki, bugün düşünürlər ki, bu dərslər, yəni onlayn şəkildə tədbiq olunan dərslərin təkrarı olmalıdır. Hətta bizdə də belə bir fikir yayılmışdı ki, 4 illik deyək ki, təhsil alır bir gənc ailə təhsil müəssisəsində.
bu il, bu bir neçə aya görə yarım il uzadılsın təhsil müddəti. O insanın zamanı üçün mənə də gəlir ki, təbii ki, qəbul edilməzdir. Çünki yarım il heç də az bir müddət deyil. Ona görə də biz çalışırıq ki, onlayn dərslərin keyfiyyətini maksimum səviyyədə artıraq. Baxmayaq ki, fikirləşirəm ki, ən çox gənclər zaman-zaman boyun qaçırır. Bir fürsət keçirmiş ələ kimi. Sizdə vəziyyət necədir? Oxuyan tərəfdənsiz yoxsa dərsdən qaçan tərəfdən? İlk öncə salam verirəm, sabahınız xeyir. Çox sağ olun verişə dəvətiniz üçün. Yox, mən deməzdim dərsdən qaçan tərəfdəyəm. Bütün dərslərdə, onlayn dərslərimizdə iştirak edirəm aktiv şəkildə. Onlayn dərs proseslərimiz çox gözəl gedir, çox qənaətbəxş gedir. Deyə bilərik ki, hal-hazırda 5 fən üzrə mən təhsil alıram universitetdə. Həmin 5 fənin hər birini həftələrlə elə belə proqramla bölünüb, hər gün müəyyən dərsləri müəyyən saatlarda qoşuluruq. Necə ki, universitetdə dərs keçirdik, yəni eynən mənim üçün belə bir fərq eləmir şəxsən. Dərslərin mənimsənilməsi bəs onlayn şəkildə daha yaxşı mənimsənilir, yoxsa birbaşa müəllimlə ünsiyyətdəykən? Məncə, mən burada belə bir fərq görmürəm, çünki dərsə diqqətlə yanaşan tələbə hər zaman hər bir şəkildə dərsi qavraya bilər. Bu, məsəl üçün, onlayn təhsil olması burada bəhanə deyil tələbə üçün, yəni boyun qaçırma səbəbi deyil. Çünki universitetdə gördüyümüz müəllimdir, yenə ekran qarşısında görürük həmin müəllimi. Məncə fərq etmir tələbələr baxımından. Yəni, bəs qiymətləndirmə necə aparılır onlayn dərslərdə? Əslində, siz distan təhsillə bağlı, yəni məsafədən təhsil, Azərbaycanın təhsil qanun vericiliyində bir müddəə var ki, yəni təhsil formalarından biri distant təhsil forması. Yəni bizə nə mənada deyirəm? Məsəl üçün, bir çox ölkədə mən Azərbaycanda əyləşərək Londondan hər hansı bir universitetdə təhsil ala bilirəm. Alan gənclər də var. Öz ölkəsində başqa ölkənin universitetindən təhsil alan gənclər var, amma o diplomlar bizim ölkəmizdə tanınmır, təsdiq edilmir deyə bilirəm. Bütövlükdə götürəndə hər bir böhrandan sonra yeni texnologiyalar üzə çıxır. Məsələn, bugün demək olar ki, ən geniş istifadə olunan platformalardan biri Zoom-u deyək. Zoom-un istifadəçilərinin sayı 2011-ci ildə 400 min idi. 2019-cu ilin dekabr ayında 10 milyon nəfər, 2020-ci ilin mart ayında 200 milyon nəfəri keçirdi. Hətta rəsmi statistikaya görə, cari ilin mart ayında bir gündə 2 milyondan çox yükləmələr olub, yəni applikasiyalar olub ki, bu da tələbatın nə qədər artdığını göstərir. Əslində, pandemiya təkən verib də deyə bilərik. Əlbəttə, yəni hesablamalara görə hazırda təhsil texnologiyalarına yatırılan investisiyalar, yəni bu pandemiyaya qədər təxminən 19 milyard avro dəyərləndirilirdi. Dünya Bankının hesablamasına görə 2025-ci ildə bu göstərici 300 milyardı keçəcəkdir. Yəni bu bir növ, bilirsiniz mi, yeni texnologiyaların yaranmasına, yeni metodların, üsulların, alətlərin yaranmasına bir təkan verdi. Şübhəsiz ki, bu prosesi adaptasiya məsələsi müəyyən çətinliklər yaratdı. Yəni, bugün ən aktual problemlərdən biri nədir? Deyək, rəsmi statistikaya baxsaq, Azərbaycanda 2018-ci ildə internet istifadəçilərinin sayı təxminən 80%-ə yaxın idi. Regionlardan, belə deyək, regionlar üzrə fərqlənir və bizim bütövlükdə, belə deyək, bu onlayn platformalar iki yerə bölünür. Sinxron, bir də asinxron. Sinxron platformaların mahiyyəti ondan ibarətdir ki, tələbə müəllim bir yerdə müzakirə aparır. Bu, daha çox internetlə və kompüter resurslarla lazım səviyyədə təmin olunmuş şərait üçün uyğundur. Ancaq deyək, asinxron, hansı ki, məsələn, bugün mənim özüm də dərsim var, deyək, Zoom-dan da aparıram, Adao TV vasitəsindən də aparır. Ancaq bəzən olur ki, tələbələr WhatsApp qrupa üstünlük verir. Bu nədən irəli gəlir? Ona görə ki, tələbələr müxtəlif rayonlarda yaşayırlar. Ola bilsin ki, internet bağlantısı, əlbəttə Azərbaycanda informasiya, kommunikasiya texnologiyalarının tətbiq səviyyəsi müasir tələblərə cavab verir. Amma bununla belə tələbə ola bilsin ki, yaşadığı yerdə uyğun bir internet resursu yoxdur və yaxud da ki, hansısa bir işlə məşğul olur, o belə deyək, həmin proqramları mənimsəmək məsələsi və xüsusilə yaşlı insanların, yaşlı müəllimlərin bu prosesi cəlb olunması biraz vaxt aparan məsələdir. İlkin vaxtlarda bizdə də, yəni biz yalnız Adao TV-nin imkanlarından istifadə etməklə məhdudlaşmırıq və digər proqramlardan da istifadə edirik ki, hansı ki, bu müəllim tərəfindən müəyyən olunmalıdır və onun üçün uyğun olan nədir? Və bir də Təhsil Naziri tərəfindən Microsoft şirkətindən bağlanmış müqavilə əsasında da proqramlardan istifadə olunur.
Yəni bu müəllimin seçimi, şəraiti, vaxtı, yəni bu sərbəst şəkildə müəyyən olunur. Ve burada derslerin keyfiyyətinə, təsiri məsələsinə gəlincə bu fənləri xarakterindən asılıdır. Yəni elə fən ola bilər ki, Azərbaycan tarixi, dil ola bilər, ictimai fənlər, sosial. Ancaq deyək ki, praktik yönümlü fənlər var ki, deyək ki, laboratoriya dərsləri, torpaq analizlərinin aparılması, müəyyən təcrübələrin qoyulması, praktik şəkildə göstərmək. Əlbəttə ki, bu belə deyək ki, bu prosesdən kənarda qalır. İstər istəməz bu öz təsirini göstərir. Və bizim tələbələrimizə, yəni aqrar universitet olur, bilirsiniz, aqrar sahə torpaqla bağlıdır, kənd təsərrüfatı, iqlim şəraitindən bağlı və burada dərslərin strukturunda praktik dərslər üstünlük təşkil edir. Və rektorumuz tərəfindən də bir dəfə çağırış oldu ki, tələbələr eyni zamanda bu xüsusilə rayonlarda yaşayan tələbələr öz həyətlərində, öz torpaqlarında, öz təsərrüfatlarında bu deyilən məsələləri də tətbiq edə bilərlər. Və bugün universitetimiz belə deyək, tələbələrlə kifayətlənmir. Eyni zamanda biz aqrar məsləhət xidməti fəaliyyət göstərir universitetimizdə. Və həftədə iki dəfə, yəni üçüncü gün saat 8-də, əvvəl həftədə bir dəfə idi, indi 2-yə çatdırdıq. Bir də 6-cı gün saat, axşam saat 8-də fermerləri Adao TV Facebook üzərindən deməli yayım, fermer saatı yayımlanır və orada fermerlərin sualları cavablandırır. Və bu, belə deyək, indiki şəraitdə fermerlərə yardımla yanaşı biz müəllimlərimizin praktik bilik və bacarıqlarını qiymətləndirə bilirik. Məsələn, deyək ki, məşhur bir şirkətin rəhbəridir və yaxud mütəxəssisidir, sual verir, bəlkə də onun ehtiyacı yoxdur, amma onu bir yoxlamaq üçün, bir sınamaq üçün müəllimin cavabından sonra yazır ki, təşəkkür edirəm. Yəni artıq biz özümüz də müəyyən edirik ki, bu müəllim praktik belə deyək, dərslər keçir yoxsa yox, yəni onun verdiyi məsləhətlər faydalıdır və yox. Və indi distant təhsilə gəldikdə əlbəttə ki, artıq bu mövcud şəraitlə əlaqədar olaraq distant təhsilin normativ hüquqi bazasının yaradılması, onun müasir standartların hazırlanması gündəmə gəlmişdi. Milli Məclisdə də bu məsələlər artıq səsləndirilib, biz onu görürük mətbuat vasitəsilə. Və hesab edirik ki, belə bir şəraitdə hər bir təhsil müəssisəsinin özünün imkanları olmalıdır ki, yəni gələcəkdə perspektivdə ehtiyat tədbiri üçün bu saxlanılsın. Amma yenə deyirəm, bütövlükdə götürəndə biz təhsilin tam distantlaşmasının tərəfində ola bilməliyik. Yəni, doğrudan deyirəm, səbəb nədir? Səbəb nədən ibarətdir? Yenə deyirəm, qeyd etdiyim kimi, bəzi dərslər var ki, orada praktik işlər görülməlidir. Onlayn keçmək mümkündür. Və bu onlayn bəzən alınmır. Və üstə gəldə bugün, məsələn, bizim bir iştirak elədiyimiz webinarda da İngiltərədə universitetlərdən iştirak edirlər. Orada da professorlar qeyd elədi ki, bəs tələbələrin qiymətləndirilməsi, onlayn qiymətləndirilməsi biraz uyğun görsənmir. Yəni, söhbət burada qeyri-obyektiv yanaşmadan getmir. Sadəcə olaraq tətbiq olunan alətlərin tələbənin biliyini nə dərəcədə üzə çıxara bilir? Elə insan var ki, deyir, mən üzbəyüz olmasam mənim üçün çətindir. Ancaq bugünkü şərait, əlbəttə ki, o xeyli adapta belə deyə, imkanları yaratdı. Və yenə deyirəm, 3 ay, 5 ay bundan əvvəl hansısa bir platforma haqqında söhbət gedəndə az-az insanlar. Ya Skype-dan danışırdı, ya başqa proqramlarda, ənənə WhatsApp-dan danışırdı. Ancaq bu günlərim günbəgün bu proses təkmilləşir, dərinləşir və bu da bir obyektiv bir prosesdir. Qeyd etdi Zoom proqramının illər içərisində izləyici, istifadəçi sayının artışını. Maraqlıdır, pandemiya dövründə qeyd etdiyiniz Adao TV-nin izləyici sayında hər hansı bir artış gözlə görülə biləcək şəkildə baş verdi mi? Siz onu, yəni biz Adao TV üzərindən deməli, təqdim olunan dərslər eyni zamanda YouTube-da yerləşdirilir. Artıq 300 dərsdən 250-dən çoxu YouTube-da yerləşdirilmişdir. Orada deməli, hər bir kəsin şərh yazmaq imkanları da var və eyni zamanda dərs gedə-gedə də bu imkanlar. Və bunun üstünlüyü həm də ondan ibarətdir ki, bu deyək ki, YouTube-a yükləndiyi üçün və yaxud onlayn daim mövcud olduğu üçün tələb ola bilsin ki, indi cavablandıra bilməyib, amma axşam gedir, baxır və yaxud da uyğun bir vaxtda baxır, onu dinləyir və orada şərhini yazır, sualını yaza bilir. Suallara cavab verilir mi müəllimlər tərəfindən? Əlbəttə sualı və o daim nəzarətdə saxlanılır ki, və bizim hazırda akademik məsləhətçilər qrupumuz var universitetdə və bu məsləhətçilər vasitəsilə biz tələbələrlə sorğu aparırıq ki, məsələn, fənlər üzrə hansı müəllim dərs deyir, hansı proqramla dərs aparır, dərslərə cəlb olunma səviyyəsi neçə faizdir, problemlər nədən ibarətdir və həmin sorğunun nəticələri uyğun kafedraların müdirlərinə, fakültə dekanlarına,
müəllimlərin özlərinə göndərilib ve baxırıq ki bundan sonra biraz da aktivlik artır. Yani bir de bu prosesin üstü elbette ki bu mənfi tərəflər məlumdur, üstün cəhətlərindən biri nədir? İndi valideyn olarak biz özümüz de görürük ki evde tələbə, şagird, evladımız dərsi dinleyir yoxsa yox. Məsələn WhatsApp qrupla təşkil olunan dərsdə valideyn baxır şagirdlərin dərs söyləməsinə, evladına deyir bu səndən yaxşı söylədi. Amma bayaq bu mümkün deyil. Yəni bir çox hallarda biz dərsə gedərdik ya getməzdik. Yəni bunun özü də bir hardasa dərsə məsuliyyətin artmasına gətirib çıxarıbdır. Yəni bir ictimai nəzarət forması ortaya çıxdı və Adao TV-də gün ərzində deyək hər bir dərsə minimum 500 baxış olur. Məsələn burada fənlərin marağa səbəb olma dərəcəsi deyək ki, tutaq ki bitki mühafizə sahəsində rektorumuz çıxır bir bitki xəstəliklərlə bağlı bir mühazirə söyləyirsə, bu tələbələrlə yanaşı eyni zamanda deyək fermerləri də maraqlandırır, düzdürmü? Və istərsəmiz onlar da baxırlar və o iş adamlarda müəyyən suallar yazırlar, müəyyən fikirlərini, təkliflərini, hətta xarici ölkələrdən yazırlar. Müxtəlif portallar var, müxtəlif insanlar var ki, xaricdə yaşayırlar. Və bizdə tədris 3 dildədir, Azərbaycan, Rus və İngilis dillərində və bizim ona görə də buna uyğun olaraq da, bu nisbətə uyğun olaraq da dərslərimiz müvafiq dillərə görə bölüşdürülür. Suallarım var, amma istəyirəm ki, əvvəlcə Mətanət xanım qeyd eləsin, universitetlə bərabər peşə təhsil mərkəzlərində oxşar və fərqli cəhətlər nədir, sizdə necə gedir işlər? Oxşar cəhətlər ana müəllim qeyd elətdiyi kimi bizdə elə ixtisaslar var ki, onları onlayn şəkildə şagirdlərə çatdırmaq mümkün deyil. Çünki orada əsas əl işləri gedir. Bu bəzi ixtisaslar var ki, onlayn tədris olunur. Bizdə də yenə Təhsil Nazirliyi tərəfindən, agentlik tərəfindən onlayn dərslərin qrafiki tutulmuşdur. Demək olar ki, hər gün mədəniyyət kanalından müxtəlif ixtisaslar üzrə onlayn dərslər keçirilir. Bundan başqa da öz məktəb rəhbərliyi tərəfindən qrafik şəklində tutulub. Hər gün demək olar ki, bir onlayn dərs keçir, həm ümumi təhsil fənləri üzrə, həm də ixtisas fənləri üzrə. Bizim məktəb sənaye texnologiyaları üzrə olduğu üçün bizdə elə ixtisaslar var ki, onlayn tədrisdə uşaqlar əl sənəti lazımdır. İstehsalat, ən çox istehsalat təliminə yer verilir. İstehsalat təlimi nə deməkdir? Yəni, uşağın nəzəri bilikləri istehsalatda özünü göstərir. Uşaq, şagird əl vərdişləri etməklə o ixtisasa yələnirlər. Bu da onlayn tədrisdə əl sənəti etmək mümkün olmadığına görə bəzi şagirdlərə demək olar ki, bundan çətinlik çəkirlər də. Nəzəri biliklərə yələnirlər. Ancaq bunların istehsalat tərəfinə gəldikdə onlar biraz bunu qavramaqda çətinlik çəkirlər. Bizdə elə ixtisaslar var, məsələn, mexaniki yığma işləri üzrə çilingər, qaynaqçı, geniş profilli dəzgahçı, avtomobil üzrə elektrik. Bir bu, də sizdə orada aparatlar da olmalıdır, bəli, uşaqlar orada işləsinlər. Avtomobil üzrə elektrik ixtisaslarımız var, mexaniki yığma işləri üzrə çilingər, qaz qaynaqçısı, elektrik svarşik deməkdə qaz qaynaqçısı. Belə ixtisasların onlayn nəzəri biliklər verilir uşaqlara. Ancaq uşaqlar, tələbələr əl vərdişləri, bizdə ən üstün əl vərdişlərinə üstünlük verir bizim liseydə. Çünki bizim lisey ağır sənaye üzrə olduğu üçün bizdə əl vərdişləri daha öncədə gedir. Ona görə də bundan şagirdlər demək olar ki, az yararlana bilirlər onlayn dərslərdə. Ancaq bəzi ixtisaslarımız var ki, kompüter operatorudur, telekommunikasiyada kompüter texnikasının istismarı üzrə operatordur, kimyəvi analiz laborantordur. Bunlar onlayn dərslərə şagirdlərimiz cəlb olunurlar. Aktiv iştirak edirlər. Məktəbimizin Facebook sərfəsində həm də YouTube-da həmin dərslər qoyulur. Şagirdlərin nə vaxt imkanı olarsa, onlar YouTube-dan da izləyə bilirlər. Yəni, onlayn dərsə əgər qoşula bilmirlərsə, onların nə vaxt özləri üçün münasib vaxtsa, onlar YouTube-dan həm də məktəbimizin Facebook sərfəsindən həmin onlayn dərsləri izləyəmək qabiliyyətinə malik olurlar. Əslində, bəzi universitet və fakültələr var ki, orada distant təhsilin olmaması məqsədə daha çox uyğundur. Onlayn dərslərin keçirilməməsi nə mənada? Çünki birbaşa əgər təcrübədən keçirmək isə onlayn şəkildə biz bunu edə bilmirik. Sadəcə olaraq izləyərək. Amma hətta biz bunu da söyləyirik ki, ali təhsili aldın, ali təhsili bitirdikdən sonra çalışmırsanız, aldığın təhsilin sənə heç bir faydası yoxdur. Çünki təcrübə bir çox şeyi eyni anda ifadə edir. Davam eləyəcək, fasiləmiz var. Fasiləyə keçək, Yanar müəllim, siz də fikirlərinizi bizim paylaşarsınız. Mənə gəlir ki, tarix boyunca baş vermiş ən mühüm hadisələr elə
ən mühim baş verən, xüsusilə təbii fəlakətlər nəticəsində meydana gəlir. Pandemiyanı da buna misal göstərə bilər. Çünki pandemiya yalnız təhsil sahəsində deyil. İnsanların gündəlik həyatında, sosial həyatında, iş həyatında, ictimai siyasi həyatında bir çox dəyişikliklərə səbəb oldu. Və fikirləşirəm ki, uzun müddətli də davam eləyəcək eyni hal. Yəni, bugün əgər biz onlayn dərsi keçiriksə, müsbət tərəflərini görürüksə və pandemiya yekunlaşdı, karantin rejimi, izolyasiya tədbirləri son oldu deyə düşünüb, normal şəkildə heç olmamış kimi yolumuza davam etməyəcəyik. Yəni, müsbət şəkildə nələrisə də qatdı həyatımıza, dəyərləri mütləq şəkildə həyatımıza oldu deyə fikirləşirəm pandemiyanın. Təhsillə bağlı. Əgər bəhs eləyiriksə, insan gəncləri fikirləşir də. Bugün əgər onlayn təhsil sistemində problem yaşayırsa bir gənc və yaxud da qarşı tərəf müəllimin kifayət qədər məlumatı yoxsa qınaya bilməli. Çünki bir çox müəllimin müəyyən bir yaş həddi var ki, o yaş həddini keçməli də o sahədə yaxşı tədrisçi ola bilməyindən ötürü. Bu da öz növbəsində texnologiyadan uzaq düşməyə, istərsəmiz düzgün texnoloji avadanlıqları, proqramları yerinə yetirə bilməməyə gətirib çıxarır. Mən əvvəl uşaqkən fikirləşirdim ki, mənim anam necə pop musiqilərə qulaq asmır. İstərsəmiz yaş artdıqca, insan sosial həyatında almış olduğu məsuliyyətlərin sayı artdıqca, baxırsan ki, sənin üçün arxa plana keçir. Yeri gələndə əyləncə belə, musiqi belə və s. və alaxır. Ona görə müəllimlərimiz də qınaya bilmər ki, niyə bu qədər yaxşı istifadə edə bilmirsiniz, müəllimsiz, siz hər şeyi bacarmalısınız deyə. Amma gənclər üçün avantajdır deyə fikirləşirəm onlayn dərsləri. Çünki biz onsuz da telefonu sevirik, monitor qarşısında əyləşməyi onsuz da sevirik. Dərsindən də yəqin ki, ətrafınızdakı gənclər də, tələbə yoldaşlarınız da müsbət rəylər bildirirlər onlayn dərsindən bağlı. Qeyd eləmək istəyirəm ki, hal-hazırda bundan əvvəl, məndən əvvəl də Anar müəllim də qeyd elədi ki, bu koronavirus pandemiyasının hər birimiz üçün müəyyən sahələrdə mənfi və müsbət təsirləri oldu. Bizim üçün, biz tələbələr üçün bunun, bu məsələnin də bir çox müsbət tərəfləri oldu. Nə baxımdan deyə bilərik? Biz hal-hazırda Adao TV tərəfindən yayınlanan canlı dərslərə baxırıq. Hal-hazırda mart ayının 16-sından başlanılıb, haradasa bu həftənin içində 300-cü buraxılışımız oldu. Bundan əlavə Zoom proqramı ilə müəllimlərlə qarşı-qarşıya dərslərimiz olur. Bütün bunları bir kənara qoyduqda bizim üçün xeyli boş vaxt yaranır biz tələbələr üçün. İndi bu da tələbənin özündən asılıdır bu boş vaxtları necə dəyərləndirmək. Mən Aqrar Universitetinin Torpaqşünaslıq və Agrokimya İngilis dilli bölməsində oxuyuram. Bizdə dərslər İngilisində tədris olunur. Bizim bu onlayn dərslərimizdən əlavə artıq qalan vaxtlarımızda Mən öz vaxtımı, məsələn, ingilis dilimi inkişaf elətdirmək üçün sərf eləyirəm. Müəyyən, mən peşəm aqronomdur. Müəyyən forumlar var, ümumdünya kənd təsərrüfatı işçilərinin forumları var, hansı ki, onlar öz təcrübələrini paylaşırlar. Bunlar hamısı ingilis dilindədir və ingilis dilində təhsil almamı da burada mənim üçün önəmi var. İki, bütün dünyada olan məlumatları əldə eləyə bilirəm. Bundan əlavə ingilis dilimdə müəyyən düzəlişlər, daha inkişaf elətdirirəm ki, sonradan Aqrar Universitetinin bizim üçün ayırdığı müəyyən proqramlarla təhsilimi xaricdə davam elətdirə bilim. Düzgün başa düşürəmsə, fikirləşirsiniz ki, dərsə gedən zaman itirdiyiniz vaxt, qaydan zaman itirdiyiniz vaxt, fasilələrdə itirdiyiniz vaxt və yaxud da dostlarınızla görüşdə, söhbətdə itirilən vaxtın yerinə bugün daha səmərəli işdən məşğul olaraq dil bacarıqlarınızı inkişaf etdirirsiniz. Bəli, ancaq deyə bilərəm ki, ekran qarşısında müəllimləri görməklə həyatda görmək arasında çox fərq var. Əslində, fakültəmiz üçün çox darıxmışıq. Mən öz qrup yoldaşlarım və özüm adından danışam ki, fakültəmiz üçün çox darıxmışıq. Müəllimlərimiz üçün darıxmışıq yenə də. Ekran qarşısında görsək də həyatda görmək bir başqadır. Dərsə qatılıb qatılmamağınız sizin ixtiyarınızdadır, yoxsa orada qayıplar qeyd olunur ki, sən bu dərsdə iştirak etmədin və bu da sonda sənin qiymətinə təsir eləyəcək? Bəli, bəli. Müəyyən bizə deyilən məndə olan məlumata görə müəyyən orada qeydlər aparılır. Ay sonunda qiymətləndirmədə bu dərsə qatılmamız öz təsirini göstərəcəkdir. Necədir qiymətləriniz hal-hazırda? Qiymətlərim normaldır, mən düşünürəm. Hələ dərs buraxmamışam, heç bir onlayn dərsi buraxmamışam və
mümkün qədər qoşulmağa çalışıram. Ətrafınızdan dostlarınız, sizin qrup yoldaşlarınız onlayn tədrislə bağlı hansı fikirləri səsləndirirlər? Müsbət mi dəyərləndirirlər? Yoxsa deyirlər nə yaxşı oldu, istədiyimiz qədər yatarıq, istədiyimiz qədər digər işləri də görərik. Sizin dediyiniz kimi olan tələbə tipləri də var ki, hansı ki bu vəziyyəti öz avantajı olaraq dəyərləndirir. Təbii ki, hər kəs eyni ola bilməz, hər kəsin eyni düşüncəsi ola bilməz. Müsbət də qarşılayan var, mənfi də qarşılayan var. Misal üçün bəzi deyə bilərəm ki, bəzi tələbə yoldaşlarımda telefonlar yeni proqramları dəstəkləmədiyi üçün onlarda problem yaranır. Və yaxud da ki, bayaq da qeyd elədiyimiz kimi bəzi rayonlarda yaşayan tələbə yoldaşlarım var. Hansı ki, internet bağlantıları zəifdir, donmalar yaşanır. Bu da istər-istəməz onlara da əsəb yaradır. Hüseyin, çox gözəl bir mövzuya toxundunuz. Bu problemlə qarşılaşılan tələbələrə necə köməklik olunur? Çünki bizim hətta bir dəfə efirimizə belə zəng də olmuşdu. Valideyn qeyd edirdi ki, evimdə internetim yoxdur və mənim telefonuma həmin proqramları yükləmək imkanım da yoxdur. Əslində, bu barədə Təhsil Nazirliyində müvafiq göstəriş olmuşdu ki, burada məcburi xarakter olmamalıdır. Çünki yəni tələbəyə ki, şərt qoymaq sizin internetiniz olmalıdır, bu şərt olmamalıdır. Və burada artıq müxtəlif proqramlardan istifadə edilmək olar. Deyək ki, yenə deyirəm, əgər yenə Adao TV-nin misalında, əgər o dərs keçilibsə, dərs keçildiyi müddətdə tələbəni izləyə bilməyibsə, sonradan onun imkanı var. Yəni, axşam uyğun vaxtlarda, səhər olsun. Uyğun bəs müəllim davamiyyəti necə yoxlayır belə olan halda? Davamiyyəti yoxlamaq deyəndə, məhz deyək ki, WhatsApp qrupda və yaxud Zoom qrupunda olan tələbələr orada görünür. Və yaxud da bəzi tələbələr olur ki, müəllim, mən işim olubdur, təsərrüfat işi ilə məşğuluq, bu barədə və yaxud filan vaxtı internet zəif olub, onlar da nəzərə alınır. Əslində, biz karantin və post-karantin dövrləri üçün, müxtəlif hallar üçün, belə deyək, tədbirlər planı hazırlamışıq ki, hansı halda nəyi tətbiq eləyə bilərik? Yəni, burada tələbələrin son semestrlər üzrə və yaxud bütövlükdə tədris semestrləri üzrə əldə elədikləri orta nəticələrə uyğun olaraq müvafiq davamiyyət balların və qiymətləndirmələrin aparılması məsələsi də gündəmdədir. Belə deyək də, mart ayına qədər davamiyyəti zəif olan, dərsləri, qiymətləri zəif olan bir tələbənin birdən-birə qiymətlərindən yaxşı olması, davamiyyətinin yüksək səviyyədə olması onsuz da müəllim üçün də bir şübhəli haldır. Əlbəttə, biz ona görə də əvvəlki semestrlərin göstəricilərini nəzərdə tuturuq və bütövlükdə götürdükdə, məsələn, bir çox xarici ölkə universitetlərinin təcrübəsini nəzərdən keçirmişik, məsələn. Vaşinqtonda bir universitet vardı, distant təhsil, mən oraya getmişəm, baxdım orada. Sonunda tələbə müəllim, belə deyək, üzbəyüz, belə deyək, tədris prosesi üzbəyüz formada təşkil olunmalıdır hansısa bir, ya imtihanda mı olmalıdır? Tədris prosesi distant formada təşkil oluna bilər, amma imtihan prosesində artıq bu distant formada imtihanların qəbulu haradasa obyektiv qiymətləndirmədən kənarlaşmalara səbəb ola bilər. Bu baxımdan və biz bayaq qeyd elədik, bizdə müəllimənin dediyinə əlavə olaraq, xüsusilə bu peşə təhsilində bu daha aktualdır praktik vərdişlər. Bizdə baytarlıq, zootehniklik, balıqçılıq, təsərrüfat işi, torpaşınaslıq, agrokimya, agronomluq, agromühəndislik və digər kənd təsərrüfatı yönümlü ixtisaslar, hansı ki bu, belə deyək, kənd təsərrüfatı işlərinin belə deyək, intensiv xarakter aldığı bir dövrdə, deyək ki, tələbə tədris təcrübə təsərrüfatında olmalıdır, fermada olmalıdır, müəyyən təcrübələr qoymalıdır. Əlbəttə ki, bunu distant təhsilindən haradasa əhatə eləmək qeyri-mümkündür. Və burada belədir, aşağı kurs tələbələri üçün bu məqbuldur. Çünki birinci, ikinci kurs tələbələrində əsasən humanitar yönümlü nəzəri fənlər keçildiyi üçün bu məqbuldur. Amma xüsusilə üçüncü kurs tələbələri üçün və dördüncü kurs tələbələri axırıncı semestrdə, yəni səkkizinci semestrdə istehsalat təcrübələrində olmalıdırlar. Və Azərbaycan Dövlət Aqrar Universitetinin tələbələri də müxtəlif şirkətlərdə təcrübə keçirdilər. Artıq bu karantin rejimi qüvvəyə minəndən sonra biz şirkətlərin, onların təcrübə keçdikləri, şirkətlərin verdikləri qərarlara uyğun olaraq da bu təcrübə prosesi belə deyək, tənzimlənir. Yəni, bu praktik yönümlü dərslərdə olduqca aktual məsələdir. Yəni, bu bütün mənə elə gəlir ki, dünyada distant təhsili təmin eləyən universitetlərin əksəriyyətində keçərlidir ki, misal üçün, musiqi üzrə heç kəs distant təhsil ala bilməz. Bəli. Çünki mütləq şəkildə bilavasitə müəllimlə birlikdə çalışmalıdır. Fikirləşirəm ki, bizdəki, misal üçün, peşə məktəblərində də distant təhsil özünü doğrultmaz, müsbət bir nəticə əldə eləyə bilmərik. Amma bəzi fənlər var ki, bəzi daha doğrusu peşələr, fakültələr var ki, orada distant təhsilin olması müsbətdir. Amma
Bir de var yekun imtihanlar. İndi hal-hazırda kursdan kursa keçən və yaxud da xüsusilə bu il artıq ailə təhsilini yekunlaşdıran gənclər üçün, bitirən gənclər üçün necə təşkil olunacaq imtihanlar? O da mı onlayn olacaq? Yoxsa bilavasitə? Ola bilər ki, o yəqin Təhsil Nazirliyi tərəfindən müəyyən olunacaq. Hələ belə bir qərar yoxdur. Xeyr, hələ... Belə bir qərar əslində hökumət səviyyəsində qəbul olunan qərarlar var. Bir də universitetlərin ixtiyarında olan elmi şuralarının müzakirəsi nəticəsində əldə olunan qərarlar var. Aqrar Universiteti olaraq biz 2019-2020-ci tədris ilində buraxılış kurs tələbələrinin yekun dövlət attestasiyasının kompüterdə test üsulu ilə keçirilməsi barədə biz yanvar ayında qərar qəbul eləmişdik. Və həmin ayda yəni təhsil forması üzrə təhsil alan tələbələrə 450, qiyabi təhsil forması üzrə təhsil alan tələbələrə 350 test verilmişdi. Yəni artıq o testlər tələbələrdədir. Azərbaycan Dövlət Aqrar Universitetinin İmtihan Resurs Mərkəzində 156 kompüter var və həmin kompüterlərin imkanlarından istifadə etməklə biz o buraxılış imtihanlarını təşkil edə bilərik. Müəyyən standartların normaları gözləmək, sosial məsafəni gözləmək şərti ilə, yəni bu mümkündür. O barədə bizim bir problemimiz yoxdur. Ancaq bütövlükdə, deməli, bizim sonuncu elmi şuranın video iclasında da müzakirə olundu. Bütün hallarda tələbələrin xeyrinə olaraq qərarlar qəbul olunacaqdır. Lakin rektorumuz İbrahim müəllim bu yaxından Facebookda bir canlı yayımda oldu. Bəzən bir çox hallarda tələbələrimizin sualları nə olur? Mənim kəsirim nə olacaq? Kəsirlər bağışlana bilərmi? Axı belə olmaz, təhsildə güzəşdə olmamalıdır. Sadəcə olaraq tələbələr baxırsınız ki, bu qiymətlərimizin hazır şəkildə yazılması və s. Yəni, fürsətdən istifadə eləməyə çalışmalarda. Bu təbii bir prosesdir. İndi biz də tələb olmuşuq. Ancaq bütövlükdə biz anlamalıyıq ki, biz özünü təhsil forması da var. Yəni bugün tələbəmiz qeyd elədi, bu boş vaxtdan səmərəli istifadə eləmə məsələsi var. Mən normalda indi bir 3-4 konfransa qoşulmuşam. Mart ayının əvvəlində bizim Ukraynaya bir səfərimiz var idi. Məsələ ilə əlaqədar olaraq təxirə düşdü. Biz onu onlayn formada elədik. Təsəvvür edin, 20-dən çox ölkə gələsi idi. Onun təyyarə bileti, gəlmək, yerləşmək və sonunda belə qərar qəbul olundu ki, elə bu layihənin xeyrinə oldu. Yəni burada bir vəsaitə qənaət olundu. Yəni bu boş vaxtdan istifadə etməklə tələbələrimiz öz üzərlərində daha çox çalışa bilərlər. Onlayn platformalardan, YouTube-dan, müxtəlif dil kurslarından və s. istifadə etməklə daha belə deyək, yaxşı nəticələr əldə edə bilərlər. Bir insan nə isə etmək istəyirsə səbəbi çoxdur, etmək istəmirsə bəhanəsi. Bəli. Mən deyərdim ki, karantinədə məsələn fürsət çevirən də var, təhsil alsın deyə. Tam əksinə, sizə qeyd elədiyiniz kimi kəsirlərini belə pandemiya ilə bağlı sildirmək istəyən tələbələrimiz də var. Diqqətiniz bizdə olsun, suallarımız da olacaq. Təbii ki, sizi maraqlandıran suallarla cavab tapmağa çalışacağıq fasilədən sonra. Biz bəhs edirik ki, onlayn olaraq bəzi dərslərin tədrisi çətindir. Onların içərisində də xüsusi qabiliyyət tələb edən dərsləri misal göstərə bilərik. Amma onlayn olaraq da belə deyək, efir vasitəsilə də biz də sizin üçün karantin günlərində darıxmamağınız, sıxılmamağınız, yorulmamağınız üçün də maraqlı ideyalar təqdim eləməyə çalışırıq ki, bugün də o maraqlı ideyalardan biri ilə sizi tanış edirik. Hansı ki, soyuq farfor adlandırılan bir əl işidir. Çiçəklər hazırlaya bilərsiniz. Yəqin ki, pastaların üstünə qoymaq olmaz həmin bu əl işlərini. Necə ki, suvenir saxlayırıq biz elimizdə, onların materialında olur. Biz suvenir də hazırlaya bilərsiniz. Suvenir kimi hazırlanır. Bəli, soyuducunun üstünə də vurmaq olar, arxasına maqnit vurub, orada da yapışdırmaq olar, uşaqlarımızın adlarını yazmaq olar. Bir də son vaxtlar dəbə olub, hazırlayırlar xüsusi xəmirlərə, onu daha çox duzlu xəmirdən edirlər. Sonra əl işarəsini basırlar orada, çünki yeni doğulan uşaqlar üçün daha çox istifadə edirlər. Onu təbii eləmirəm, bişirirlər amma. O xüsusi belə maya kimi əli basandan sonra əlin izi qalır, mayəsi olur. Onu tökülər, o maya gedir, orada quruyur. Qurduqdan sonra kənarlarını qırırlar, əl izi orada qalır. Bəs gilin içində batıb qalsa uşağın əli, onda necə olur? Yox, uşağın əlinə, yəni insanın əlinə zərəri olmur onun. Onun üçün yumuşaldı cənnətisə bir vasitə deyəkən ki. Və onu da xatırladıq ki, hal-hazırda İlayxan burada hazırlayıb çiçəyi. Sadəcə olaraq dondurmada qalmalıdır deyə ləçəkləri istər-istəməz yumuşalır, aşağıya doğru inir və s. Mən nümunə üçün bunu etdim.
izleyicilerimiz için. Bir de onu qeyd edeyim ki, eğer büyük çiçek düzeltmek istəyirsinizsə də, iki dana faylı alt-alta koyuruq, bir hissəsini götürürük, yumurluyuruq ve bunu bura koyuruq. Bu çöp vasitəsilə buna forma veririk. Belə yumru forma. Sobalarda da yemek pişirmek için istifadə etdiyimiz çöplərdir. Bəli, çöplərdir. Bu olmasa da katalka deyilir, ondan da etmək olar, ama bu ələ daha yatımlıdır, ona göre istifadə etdiyimiz. Bunun qalınlığı da mənə elə gəlir ki, daha idealdır. Bildiyimiz kimi çiçəklərin kənarları səliqəsiz olur, onu da bu çöp vasitəsilə belə forma verir. Yaxından göstərə bilmək imkanımız olsaydı. Mən qaldıraram, buradan görünür, mən formanı verin. Yaxırda bir daire şəklində hazırladıq. İki faylın arasına qoyuruq. Və çöpümüz vasitəsilə səliqəsiz bir ləçəkdir da bu. Bəli, ləçək. Bir hissəsini daha çox, yəni ləçəyin böyük hissəsini hazırladıq. Böyük hissəsini, kiçik hissəsini də, yəni baxır gülümüzün ölçüsünə. İndi mən bu gördüyünüz kimi axır. Bu biraz istirahat etməlidir. Hazırlamamışdan əvvəl soyuducuda saxlayaq, sonra şəkil verək. Bəli. Yoxsa şəkil verəndən sonra dərhal soyuducuda saxlayaq? Xeyr, xamırı düzəltdikdən sonra paketə qoyuruq, möhkəm bağlayırıq. Yaxşı olar ki, kapron plastik qablara da qoyub, ağzını örtüb. Ev şəraitində de sərin otağa da qoymaq olar, soyuducuda da olar. 2 saat soyuducuda, amma ev şəraitində qalsa ən azı 10 saat, bir sutka desək də olar. Bir gündə. Ondan sonra da xamır istədiyimiz formanı vermək olar. Bunda uca axma baş verməyəcəkdir. Dostum, mən indi nə üçün hazırladım? Görsünüz, kənarları necə səliqəsiz axır. Nümunə üçün göstərdim ki, yəni belə olar. Diş çöplərini də qoyub, penoplasın üzərində rahat işləmək üçün belə qoymaq olar. Digər ləçəkdən neçə ədəd istəyiriksə hazırlayırıq eyni şəkildə. Daha sonra çöpün başında doluyuruq. Bəli, doluyuruq. Orta hissəsinə isə hər hansı bir gönçəni, tumurcuğu əvəz eləyəcək şəkili vermək lazımdır. Falqadan istifadə etdim. Tumurcuq şəklində falqadan istifadə etdim. Falqanın üzərinə isə başqa bir örnək də göstərə bilərik mi? Misal üçün, ay ulduz, misal üçün, bulud şəkili və s. verməkdə. Onlar təbii ki, onlar... Bizdə örnək kimi. Örnək kimi, xamırımız yayılır deyə ona görə mən örnək göstərə bilmirəm. Ən hasan çiçəyi vermək istədim ki, bijuteriya hazırlamaq üçün də istifadə edirlər, səhv etmirəmsə elə deyilmi? Düzəldirlər onlardan da bijuteriya səplər, qol bağlar və s. yumru-yumru şəkildə keçirirlər sapları. Yumru şəkildə inanmıram olsun, çünki onlarda kənarlarını deşdikdə xamır axır. Broş düzeltmek olar mesela çünkü yaxalıq. Niye boyunbağı olmaz? Boyunbağı çünkü yumru muncuq kimi onları belə deşsək, bunların bəli, onların quruma prosesi sap onu kəsə bilər. Ama çiçəkdə məsəl üçün bu quruyandan sonra, biraz quruduqdan sonra buranın yanı deşmək olar ki, bunu Sərəncam xanımın köynəyində yani elə etmək olsun. Ama belə yumrunu mən etməmişim, inanmıram ki, uğurlu alınsın o. Ama hər halda soyuducuların üzü üçün o çox gözəl gözəl, yapışdıraraq istifadə eləmək olar. Məncə çərçivələrin kənarına da yaxşı bir fikirdir. Broşlar da, yəni sinə üçün olan aksesuarlar da hazırlamaq olar. Bəli. Yəni siz işinizin devamında hansı işi görəcəksiniz? Yəni bu, məncə işimin axırına qədər bu soyucu. Əlinizi vursanız görün necə soyuqdur. Ona görə parmağınızı vurun. Onu distant formada eləmək mümkün idi. Elə mən də bayaq ondurum ki, izləyicilərimizə bu efir vasitəsilə biz də aşılamağa çalışırıq ki, boş vaxtı çox insan evdə darxır axı. Əgər evdə oxuyan uşaq yoxsa da, müəllim deyilsə həmin insan evdə darxır. Biz də çalışırıq, maraqlı bir fikir verir ki, evdə bəlkə alındırmaq mümkün olsun. Çiçəyimizi böyük edərik, yəni veriş içərisində də yəqin ki, ölçüdə təbii ki, özümüzdən asılıdır. Hansı ölçüdə istəyiriksə, o ölçüdə də istifadə eləyə bilərik. Bəs bugün peşə məktəbləri olsun, universitetimizdə olsun, sizin bayaqdan qeyd elədiyiniz elə fənlər var ki, onlayn tədris etmək olmur. Deyək ki, bu il 4-cü kursdadır həmin tələbə. O fənlərdə necə, azad mı olur, öyrəndiyi qədər mi artıq? Söhbət universitetlərdən gedirsən, mən qeyd elədim. 4-cü kurslar təcrübədədir. Artıq dərs keçmirlər. Yəni, may ayının sonunda... Sinifdən sinifə keçərkən? Sinifdən sonra, kursdan kursa keçir. Onlar artıq buraxılış kursudur. Onlar yekun dövlət attestasiyası verməlidirlər, yəni iyun ayının 20-sindən etibarən. İmtihandan qaça bilməyəcəklər də, yəni nəsə ki, yekun olaraq mütləq şəkildə imtihanlarla keçməlidirlər. Dövlət səviyyəsində qəbul olunan qərardan
asılıdır ki bu imtihanlar təşkil olunacaq və yox. Ona görə də hər bir hala belə deyək, hazır olmaq məqsədilə biz tədbirlər görürük. Bəs peşə məktəblərində necə? Peşə məktəblərində eyni ilə 3-cü kurs tələbələri demək olar ki, fevral ayının axırından istehsalat təcrübəsinə gedirlər. Orada öyrəndikləri nəzəri bilikləri istehsalatda göstərirlər. Anar müəllim qeyd elədiyi kimi bizdə də istehsalat təcrübəsinə getmək üçün müxtəlif zavodlarla, telekommunikasiya idarələrindən müqavilələr imzalanmışdı. İndi hələlik qərarlar gözləyirik ki, onların buraxılış imtihanları necə şəkildə keçəcək. İyun ayında da onlar buraxılış imtihanına daxil olacaqlar. Oğlanlar demək olar ki, hərbi xidmətə gedəcəklər bitirən kimi məktəbi. Onların biz indi müəyyən qərar çərçivəsində hərəkət etməliyik. Ona görə də hələ 3-cü kurslar haqqında heç nə dəqiq məlumatımız yoxdur. Bu magistrlərimizdə məzun olur. Bilirsiniz, universitetimizdə cari tədris ilində 132 magistrin məzun olacağı planlaşdırılır. Onların dissertasiya işlərinin müdafiəsi məsələsi var. Yəni 130 magistr belə deyək, müxtəlif ixtisaslar üzrə bu çox da böyük rəqəm deyil. Hardasa sosial məsafəni gözləmək şərti ilə bu dissertasiya işlərinin müdafiəsində təşkil etmək mümkündür. Bəs qəbulla bağlı hansı qanunlar, qərarlar qəbul edilir? Bilirik ki, artıq təsdiqləndi mən bildiyim qədərilə bu qəbul imtihanları məsələsi də istər peşə məktəblər olsun, istər elə ali təhsil məsələləri. Necə olacaq qəbul? Yəni biz universitetin işi qəbul planını təqdim eləməkdir. Biz təqdim eləmişik və artıq Dövlət İmtihan Mərkəzi tərəfindən bu müəyyən olunur, hansı formada keçiriləcək, nə olacaq. Necə fikirləşirsiniz? Pandemiya ilə bağlı say artama bilər, azalama bilər? Nəyin sayı? Qəbula gələn tələbə sayısı və ümumiyyətlə qəbul olunan tələbələrin sayı. Normalda bu universitetə qəbul olmaq arzusunda olan insanların sayı bu pandemiyadan asılı olmayaraq dəyişə bilməz. Yəni bu rəqəmin hardasa azalacağı məsələsi. Düşünülə bilərmi ki, daha da asanlaşdırılacaq bu il ali təhsil müəssisələrinə qəbul və buna görə heç fikir olmayan da deyəcək, mən də bir şansımı yoxlayım da. Asanlaşdırmaq yox, təqdim olunan proqramlar çərçivəsində sualların hazırlanması və abituriyentlərə təqdim olunması gözlənilirdi. Mən bu distant təhsilin üstünlük belə çatışmayan cəhətlərindən bağlı deyə qeyd elədim, distant təhsildə daha çox boş vaxt olur. Distant təhsildə təhsil alan tələbələrin çalışma imkanları olur. Yəni, praktik tələbələr daha çox olurlar burada. Məsələn, distant təhsilin alternativi kimi biz qiyabi təhsildə götürürük. Qiyabi təhsil tələbələrinə tələbələrlə tədris aparan müəllim daha çox ehtiyatlı olur. Deyək ki, aqronomluq ixtisası üzrə təhsil alır, amma eyni zamanda bir şirkətdə çalışır. Yəni, bu tələbələr, yəni məsafədən tədrisin verilməsi tələbələrin iş imkanlarını da genişləndirir. Bununla yanaşı elə tələbələr var ki, bir ali təhsil müəssisəsində fəaliyyət göstərir, daha doğrusu təhsil ala-ala ikinci bir təhsil imkanı əldə etmiş olur. Bu bizim ölkədə yoxdur, mən bildiyim qədər elə, amma bir çox ölkədə bu da var. İndi belə deyək. Eyni, 4 ildə 2 universitetdə məzun olursa. Hər halda bunun da bir qanunvericilik bazasının yenidən işlənməsinə və yaxud hazırlanmasına ehtiyac olacaqdır. Yəni, yəqin ki, bu istiqamətdə də işlər gedir. Digər bir üstün cəhət ondan ibarətdir ki, tələbə istənilən vaxtı tədris materialına baxır. Yəni, hansısa bir işlə məşğulluq gedir, uyğun vaxtlarda o tədris materiallarını nəzərdən keçirir. Acaq bütövlükdə bugün siz Aqrar Universitetə gəlsəz, təsəvvür edin ki, iki gözəl yataqxana kompleksi, hər birində 520 tələbənin yaşadığı yataqxana kompleksini tələbə yoxdur. Necə təsəvvür edərsiniz? Tələbəsiz universitet nə deməkdir? Yəni, bu baxımdan distant, əlbəttə ki, buna deyilə blended, yəni kombinə olmuş təhsil forması ki, hansı ki, həm distant, həm belə canlı təhsil forması, biz buna yetməliyik. Ancaq bütün hallarda universitetdə tələbə... Əslində, mənə elə gəlir ki, distant təhsil xarici ölkədə, daha doğrusu, xarici tələbələrin sayının artırılması üçün müsbət bir hal olar. Xarici tələbələrin sayının artırılması... Yəni, inteqrasiya etmək məsələsi, ölkəmizi tanıtmaq, təhsil sistemimizi dünyaya tanıtmaq və diplomlarımızın dünyada gəzərək tanınmasına təkən vermək üçün müsbət bir haldır. Yəni, misal üçün, belə deyək ki, bir çox universitet var ki, ən sadəsi Türkiyədə distant təhsili təmin edən universitetlərdən biri Anadolu Universitetidir.
universitet dedik, onun milyonlarla tələbəsi var. Ama baxırıq, əyani oxuyanların sayı o kadar değil. Əksəriyyəti dünyanın dört bir tərəfindən gələn tələbələrdən təşkil olunur. Bu müsbət bir haldır deyə fikirləşirəm ki, tələbələr, bir də distans təhsildə belə bir imkan da var. Yəni, qeyd etdiyimiz test imtihanlarını, buraxılış imtihanlarını vs. birbaşa da həmin tələbə verə bilir. Online deyil. Məncə, tədrisin online olması müsbətdir. Oxumaq istəyən oxuyacaq bu halda. Amma testlərin verilməsi online olmasa daha yaxşıdır kimimə gəlir. Yəni, bu təbii ki, mənim subyektiv fikrimdir. Bəli, təbii. Əlbəttə bütün hallarda distant təhsilinin inkişafı bir obyektiv bir zərurətdir, biz buna yetməliyik. Xərclər baxımından da müsbətdir ki, adicə siz Dünya Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının, Dünya Bankının, Beynəlxalq Valyuta Fondunun internet səhifələrinə girsəz, baxsaz, görüşlər hamısı demək olar onlayn formadadır. Demək olar ki, onlayn formadadır. Yəni, platformalı vasitəsilə həyata keçirilir. Və yəni deyirəm, xüsusilə praktik yönümlü proqramlarda bu distant təhsilin tətbiqinin çətinliyini biz qeyd elədik, yəni bu istiqamətdə də düşünməliyik. Təbii ki, peşə təhsilində mənə elə gəlir ki, distant təhsildən söz gedə bilməz. Statistikaya görə ən çox distant təhsilə yönələn şagirdlər demək olar ki, universitetlərdən 23-24 yaş arası tələbələr arasında olur. Mənim fikrimcə, onlayn tədrisə keçirmək elə bir distant təhsilə bir yol açdı. Bayaq şagirdlər distant təhsil haqqında heç bir anlayışları yox idisa, indi onlayn təhsilə onların girişi distant təhsilin nə olduğunu onlara anlatdı. Ki, yəni distant informasiyaları yoluyla, kompüter, telefonları yoluyla onlar təhsil almaq imkanlarının necə qazanacağını əldə etdilər. İndi bir gənc gündə Hüseyin studiyamızda əyləşib, ondan da soruşar ki, distant təhsil müsbətdir mi, mənfidir mi? Bu haqda cavabı eşidəcəyik, amma fasilədən sonra. Bəli, əl işləri gözəldir, amma ki, biraz da zəhmət tələb eləyir. Bununla yanaşı, istifadə edəcəyimiz ləvazimatlarda itib batırsa. Bəli, sizin evinizdə kiçik fidaşqalar varsa, fikirləşirik ki, itib batmağı normal bir haldır. Deməli, İlahi xanım orada əl işi nümunələri göstərməyə davam eləyir. Bəli. Artıq biz orada fərqli figur görürük, çiçəklər görürük. Adətən pastaların, xüsusilə ad günü tortlarının üstündə görürük. Araqlıdır, amma indi biz o qəlbi haradan əldə eləyə bilərik, məsələ ondadır. Biz bunu şirniyyatçılardan ala bilərik, hər cür formada var. Bunun yarpaq forması var, gül forması var, hətta heyvancıqlar da var, hərflər də var. Və bunların özəlliyi ondadır ki, biz bunun üzərinə qoyanda bu hissəsindən basırıq və o formanı özü verir. Yəni, rahat olur bizim üçün indi. İndi mənə maraqlı gəldi ki, o hissən basanda nə olur ki, nə var ki onu basanda o kəsir? Onu basanda kənarını kəsir. Maraqlı gəldi, bir dənə baxın belə. Üzə çıxardır, önə çıxardır, bəli. Elə bildim, bir anda elə fikirləşdim ki, burada kəsici nə isə var. Xeyr, kəsir belə. Yəni, belə forma verir. Mən də bunu belə etdim, bir gün qurusun. Bu necə çıxaracaq? Baxın, bunu çıxarmaq olur. Yox, çöplə də, yəni bu axı hələ istirahat eləməyib, bəli. Sonra tək-tək çıxardırıq. Bunları qoyuq. Əslində, biraz əziyyət tələb eləyən işdir. Kimin hövsələsi, səbri çoxsa da o məşğul olsun. Bu farfarla işləmək, bəli, biraz əziyyətlidir. Səbri etmək lazımdır. Bunları bugün efirimizdə edək qurusun. Sabah da bunları yapışdırılma işini. Bir də maraqlıdır. İçinə parfüm qatsaq necə olar? Qoxlu olsun deyə, həmişə qəşək qoxsun deyə. Gözəl olar. Kremlərin tərkibində də parfüm var. Ətirlərin, gül yağı falan deyirik. Olar, olar. Onlar mənə ilə gəlir, daha uzun müddətdə qalıcı olar. Qalır. Çünki bunları həmişə daim qoxladıqda kremin iyisi gəlir, qoxusu gəlir. Sıxa düzəldə bilsin, o alınmır deyirsiniz. Yəni, alındıra bilmək olar deyə fikirləşirəm əslində. Biraz çox israr eləsək, olarmış kimi gəlir mənə. Dəmirin üzərində etmək olar, məsələn. Boş dəmirin orta hissəsinə farfırdan bir forma vermək olar. O, biraz çətin kimi gəldi mənə. Çünki o, necə kesmək olacaq o dəmri? Dəmri xeyr, dəmir fon olur. İçərisinə farfar əlavə edirik. Sizin bir bəyaz
sırğanız var. Aha. Onun ortası hissəsini görürsünüz, ağdandır. Biz de onu məsələn farfırdan edə bilərik, hansısa bir forma verib. Maraqlı olar deyə fikirləşirəm, xüsusilə xanımlar, bijuteriyalara həvəsi olan xanımlar, bəli. Özelliklə də hazırlayabilirlər evdə, zövqlərinə uyğun. Çünki sən həmişə ağlındakı bijuteriyanı gözəllikdən gedirsə, yaxşı görünməkdən gedirsə, tapmaqda çətinlik çəkir. Yəni bacarsaq yaxşı olardı ki, elə evdə özümüz hazırlayardıq həmin ləvazimatları. Elə deyil Hüseyn? Aslında sualımız bu deyil. Fasilə keçməmişdən əvvəl sual ünvanlamışdıq. Distant təhsillə bağlı. İstəyirsiniz misal üçün 4 il ərzində artıq 2 iliniz geridə qal. Fərz elə 2 il keçmişə qayıdaq. 4 il ərzində 2 təhsil müəssisəsindən məzun olasınız. Təbii ki, bəli, istəyərdim. Keyfiyyəti olar sizcə o diplomların hər ikisində eyni dərəcədə? Məncə keyfiyyəti bir qədər aşağı olar, çünki bir tədrisə fokuslanmaq, ikisinə fokuslanmaqdan daha çətindir. Ola bilər tələbənin ancaq birinə daha çox maraq varsa, istər-istəməz digər universitetin, digər tədris mərkəzinin dərslərinə biraz daha aşağı qiymətləndirə bilər. Bu, məncə keyfiyyət də biraz aşağı olar, ancaq bu yana individual yanaşıram. Mən ola bilər ki, azsa bir tələbə üçün bu problem olmaz. Mənim üçün problem olardı. İki universitetdə birdən tədris almaq, təhsil almaq. Deyək ki, məzun olduqdan sonra istəyirsiniz başqa bir dövlətin universitetini distant şəkildə oxumuş olasınız, oradan məzun olasınız. Və sizcə sizə nə kimi avantajı ola bilər bu təhsilin? Distant şəkildə yox, bitirəndən sonra mən özüm həm gəzmək üçün də, həm yeni ölkələrlə tanış olmaq üçün mən özüm getməyi daha çox seçərdim. Birbaşa gedib gəzib görmək varkən niyə distant təhsil alım deyirsiniz? Bəli, maddiyyat burada öz sözünü deyir də, indi bu məsələlərdə var. Burada da Aqrar Universitetinin özünün bir çox universitetlərlə bağladığı kontraktlar var. Bir çox Türkiyənin özünlə, Almanya universitetlərlə bir çox kontraktlar var, hansı ki tələbə, əyani təhsil alan tələbə orada heç bir maddiyyat tələb eləmədən onların digər tərəf universitetin səbəbinə oxuya bilir. Burada heç bir ödəmə tələbə tərəfindən olunmur. Bütün yataqxana xərcləri, orada qalmaq xərcləri, yemək və digər hətta cib xərcliyinə qədər universitetin özü, bəli, biz de yəqin ki, o imkanları həmin ölkənin vətəndaşları üçün, həmin ölkədən gələn tələbələr üçün təmin etmiş oluruq. Bundan qaynaqlanır. Hüseyin çox haqlı olaraq vurğuladı. Bugün ölkəmiz Bolonya prosesinə tərkib hissəsidir, ölkəmizin təhsil sistemi. Və bununla əlaqədar olaraq tələbələrin mübadiləsi imkanları da genişlənir. Yəni, tələbə bir semestr ola bilsin, bir tədris ilini başqa universitetlərdə ala bilərlər və orada olan kreditlərini transfer edirlər, belə deyək, təhsil aldıqları universitetə. Bugün Azərbaycan Dövlət Aqrar Universitetinin dünyanın 20-dən çox ölkəsinin 60-a yaxın ali təhsil müəssisələri ilə, belə deyək, əlaqələr var. Bu əlaqələr birgə elmi tədqiqat işlərini yerinə yetirilməsi, tələbə və müəllimlərin mübadiləsini, ikili diplom proqramlarının icrasını nəzərdə tutur. Və burada əsas hədəflərdən biri həmin proqramların beynəlxalq deyək ki, layihələr hesabına maliyyələşdirilməsidir. Yəni, Azərbaycan Dövlət Aqrar Universiteti Erasmus proqramı çərçivəsində Avropanın ali təhsil müəssisələri ilə, Mövlana proqramı çərçivəsində Türkiyənin ali təhsil müəssisələri ilə, eləcə də Bir Yol, Bir Kəmər layihəsi çərçivəsində Çin Xalq Respublikasının ali təhsil müəssisələri ilə, KOİKA vasitəsilə Cənubi Koreyanın, sonra JICA təşkilatı vasitəsilə Yaponiyanın, Rusiyanın, Belarusun, Ukraynanın, yəni bu coğrafiya getdikcə genişlənir və 2019-2020-ci tədris ilində universitetin tarixində rekord həddə biz əcnəbi tələbələr qəbul elədik. 100-ə yaxın bu tələbələr əsasən qardaş Türkiyədən, sonra qoşulmama hərəkatı çərçivəsində Lesotodan, Somalidən, Malaziyadan, hansı ki bu tələbələr Azərbaycan hökumətinin təqaüdü hesabına təhsil alır. Yəni siz təsəvvür edin ki, bu ölkəmizin qüdrətini əks etdirən məsələlərdən biri də budur və bildiyiniz kimi bu yaxınlarda Cənab Prezidentin sədrliyi ilə qoşulmama hərəkatının üzvü olan dövlətlərin bir toplantısı da keçirildi. Və bundan başqa biz tələbələrimizi bir çox ölkələrin fermer təsərrüfatlarına da göndəririk. Xüsusilə Almaniyanın
Prax, Doyle ve diğer programları vasitəsilə tələbələr göndərilir. Ve onlar həmin müddət ərzində orada təcrübə keçirlər. Hazırda pandemiya dövrünün belə deyə, karantin rejimi elan olunmamışdan əvvəl 30'a yaxın tələbəmiz Almanya'nın fermer təsərrüfatlarında təcrübə keçməkdədirlər. Yəni bu əlaqələr getdikcə genişlənir. Söhbət burada indi qeyd elədiyi diplom məsələsi. Yəni bazar iqtisadiyyatı şəraitində, müasir şəraitində diplomun sayı, keyfiyyət, rəngi belə deyək, göstərici deyil. Hazırlanan kadrın əmək bazarının tələblərinə cavab verməsidir. Təbii elədir, amma bu da bir reallıqdır. Sanki başqa bir ölkədə təhsil alıb, o dünyanın mədəniyyətinə sahib olursansa və gələndə deyirsən, mən filan ölkədə təhsil almışam, bu istərsimiz insanları biraz cəzbedici gəlir, iş verən tərəfinə cəzbedici gəlir və niyəsə müraciət də olunur həmin insanlara. Yəni deyək ki, mən öz CV formamı təqdim etmişəm. Baxırlar, məsəl üçün filan universitet, filan universitet. Burada bir xarici bir ölkənin adını eşidəndə, məsəl üçün Almaniyanın filan universitetini, gəlin belə deyək də, bu bir reallıqdır. Mən iş verəndən birdən baxıram CV-lər üçün Oxford Universitetindən və ya da Cambridge Universitetindəndir. Mən cəzb etməzmi? Mütləq şəkildə cəzb edər. Əlbəttə ki, cəzb edər. Ancaq 1-0 önə daşıyır həmin insanları. Əlbəttə, tamamilə. Yəni sizin diplomunuz sizin aldığınız təhsili təsdiq edən bir sənəddir. Yəni həmin ali təhsil müəssisəsinə bir. Bütövlükdə dünyada belə bir proses var ki, təhsil müddətinin qısaldılması. Yəni fermer, sahibkar ağacın qısa müddət ərzində bar verməsini gözlədiyi kimi kısa müddət ərzində də təhsilin belə deyim, nəticələrin əldə olunmasına çalışır, xüsusilə praktik yönümdə təhsilə. Bu baxımdan peşə təhsil müəssisələrinin önəmi getdikcə artır və bununla əlaqədar olaraq ölkəmizin, ölkə başçımızın dəstəyi ilə universitetimizin nəzdində peşə tədris mərkəzi yaradılır. Yəni ki, bizim əməkdaşlığımız olacaq. Yəni bugün əslində biraz da təəssüf eləyəcəyimiz məqam odur ki, biz ayrıraq kateqoriyalara çox. Ailə təhsilli insanlar sanki böyle təbii ki, təhsil ola bilsin ki, həmin istiqamətlərdə daha güclüdür, daha şaxəlidir və s. Amma peşə təhsilini biz ailə təhsil məsələlərində birə-bir görürükmü? Məsəl üçün peşə məktəblərində bugün xüsusi təchizatlar var, aparatlar var. Yəni çox da yaxşı bir şəkildə hər bir avadanlıqla da təmin olunub. Yəni gəlin bunu etiraf edək. Yəni peşə məktəblərindəki o şəraitin eynisini biz ali təhsil məsələlərində görmürük hal-hazırda. Çünki fərqlidir istiqamətləri. Kaş ki bütün təhsil səviyyələri o ali, orta və s. kateqoriyalarına ayrılmasaydı. Çünki məsəl üçün biri çox yaxşı hər hansı bir əl qabiliyyətinə sahib olan insandır. İndi bilmirəm sizdə hansı kateqoriyalar var, indi stat gətirmək istəyirəm. Yəni, işimizi nə qədər yaxşı görə bilməyimiz, işimizə nə qədər yaxşı peşəkar ola bilməyimiz önəmlidir deyə fikirləşirəm. Yoxsa qeyd elədiyim kimi, peşə məktəbindəki o təchizatı biz daşıya bilmirik ali məktəbə və yaxud da ali məktəbdə o imkan yoxdur ki, sinif sayı, tələbə sayı burada da öz sözünü deyir ki, geniş şəkildə bir peşə məktəbi kimi də ayrıca bir bina ayrılsın. Yəni, hər birinin öz yeri var, ali təhsil müəssisəsinin özünün, peşə təhsil müəssisələrinin özünün, amma çox təəssüflər olsun ki, niyəsə biz müəyyən bir kateqoriyaya qoymağa çalışırıq, müəyyən bir səviyyəyə qoymağa çalışırıq bu ailə təhsildən məzun olan, peşə məktəblərindən məzun olan tələbələri. Bilirsiniz, bu məsələ belədir ki, orta məktəb, peşə təhsili, kollec, universitet sxemi üzrə inteqrə olunmuş təhsil sisteminin formalaşdırılması müasir dünyada belə geniş vüsət alıbdır. Və mən qeyd elədim ki, universitetimizin nəzdində peşə tədris mərkəzi deməli tikilir. Artıq yekunlaşıbdır. Yəqin ki bu il ərzində ali məktəbin nəzdindəki peşə məktəbi gedəcək. Ali təhsil müəssisəsində siz müvafiq ixtisaslar kənd təsərrüfatı yönümlü 20 ixtisaslı peşə yönümlü. Orada traktorçu, maşinist, çilingər, bəli, kənd təsərrüfatı üzrə. Və burada universitetin potensial imkanlarından istifadə məsələsi də var. Məsələn deyək ki, universitetin maşın traktor parkı var. Peşə təhsil mərkəzi də və yaxud peşə məktəbi də yerləşir kənarda. Amma bir yerdə olanda deməli həm kadrların potensial imkanlarından istifadə etmək mümkündür. Həm də maddi texniki bazadan. Və inanın ki, ali təhsil müəssisəsinin nəzdində sözü belə o peşə məktəbi prestijinə bir müsbətdir, bəli. Və çox sevindirici hallardan biri odur ki, ötən il biz subbakalavriyat səviyyəsindən tələbələr qəbul elədi, yəni Dövlət İmtihan Mərkəzi tərəfindən haradasa 91 tələbə qəbul oldu. Hansı ki, bunlar orta ixtisas təhsil müəssisələrini başa vurmuşdular və imtihansız onlar qəbul oldular. Yəni onların əvvəlki deyək, əldə elədikləri nəticələr əsas götürüldü. İnandırıram, siz o tələbələrdən baxırdıq ki, bir çox tələbələr çox praktikdirlər. Çox yaxşı nəticələr əldə edir. Yəni
bəziləri müəyyən sahələrdə çalışıblar, praktik bilikləri var. Yəni bugün sahibkarı, şirkət rəhbərini maraqlandıran məsələ onun belə deyək, tələbata cavab verməsidir. Xüsusilə praktik məsələləri. İşini bilən şahid. Yəni fermeri maraqlandırmır traktorun tarixi necə olubdur. Onu maraqlandırır konkret olaraq onu necə istifadə edə bilərsən, necə. Və bunu gənclərimiz də bilməlidirlər ki, əgər siz 1000 manat maaş almaq istəyirsinizsə, ən azı 2000 fayda verməlisiniz. Ki sahibkar onu o faydanı götürsün və bir hissəsini qaytarsın sizə. Və bu bazar iqtisadiyyatında tələb ondan ibarətdir ki, həmin tələbata cavab verməyən insanı əmək bazarı atır kənara. Sən daim öz üzərində çalışmalısan. Bu baxımdan universitetlərlə şirkətlərin əməkdaşlığı, buna özəl dövlət əməkdaşlığı da deyirik biz, olduqca vacib məsələlərdən biridir. Yəni dünyada bir belə deyək də, bir məsafə universitet dünyası var, iş dünyası var. Universitetlər şikayət edir ki, iş dünyası ədalətsiz yanaşır. Yəni kadrlardan çox şey tələb edir. İş dünyası da deyir ki, universitetlərin hazırladıkları kadrlar tələbata cavab vermir. Bütün dünya üzrə olan ən tanınmış universitetlərdə belə bu problem var. Hətta Harvard'ın özündə belə var ki, bir dəfə Hindistandan olan bir məzunu universiteti məhkəməyə verdi ki, sizin verdiyiniz təhsil bizim üçün faydalı olmadı. Aha, hətta. Yəni bu Azərbaycan qanunvericiliyində də var. Təhsil haqqında qanundakı keyfiyyətsiz təhsilə görə vurulan zərbənin deməli ziyanın ödənilməsi. Aa, maraqlıdır. Sadəcə bu məsafə yaxın olan var, uzaq olan var. Bu baxımdan universitet olaraq biz özəl şirkətlərlə daha belə deyə əməkdaşlıq edirik. Yəni burada Gilanla, Agroderi şirkəti ilə, Astexnika, bundan başqa Grand Motor şirkəti ilə ki, hansı ki bu şirkətlər deyək, universitetdə müəyyən auditoriyalar yaradıblar və yaxud da ki, Glimmer proqramı var, o çərçivədə tələbələrimizi seçirlər, əlavə təqaüd verirlər, praktik vərdişlər öyrədirlər və bitirəndən sonra müvafiq işdən təmin edirlər. Yəni, universitet iş dünyası iş birliyi olmadan müvəffəqiyyətə nail olmaq mümkün deyil. Elə işdən söz düşəndə fikirləşən xüsusilə tələbələr dörd göz dörd qulaqla izləyib dinləyirlər. Amma burada bir fasiləyə keçid almağımıza görə vergül qoymalıq, amma fasilədən sonra mövzunun davamını mütləq şəkildə etdirəcəyik. Və qaldığımız yerdən davam edir. Elə müzakirəmiz yenə hər zaman olduğu kimi fasilədə də davam edir. Nə yalan deyək. Səhbət elə ən maraqlı, ən qızmar hissəsi də fasiləyə uyğun gəlir. Çünki həm fikirlər tez-tez dəyişir, həm də mənə gəlir ki, daha sərbəstlik olur, bundan da qaynaqlanır. Peşə təhsil məsələlərindən istəyirəm biraz da bəhs eləyək. Düzdür, işlə bağlı danışdıq. Yəqin ki, peşə təhsil məsələlərindən məzun olan şagirdlərin də işlə təmin olunması üçün köməklik göstərilir. Bəli. Peşə təhsili mərkəzində müxtəlif zavodlardan, hal-hazırda bizim məktəbimiz Gəncə Cihaz Qarma Zavodu ilə müqavilədədir, sıx əlaqədədir. Yəni, bizim məktəbi bitirən məzunlar orada işlə təmin olurlar. Baxır ki, hansı tələbənin işlə təmin edirlər. Sırf orada, demək olar, 3-4 ay ərzində bunlar istehsala təcrübəsinə daim gedir, həmin zavoda gedirlər. Burada nəzarətdə olur tələbələr, kim ki bu işi qavrayırsa, məsuliyyətlidirsə, həmin tələbəni onlar işçi olaraq işə qəbul edirlər. Onların da üstün cəhəti ondan ibarətdir ki, onlar gedib yoldan tutma işçilər qəbul eləmirlər. Onlar yəni sırf ixtisası bilən şagirdlərimizi həmin zavoda işə qəbul edirlər. Bu da peşə liseyinin üstün cəhətlərindən biridir. Bundan başqa telekommunikasiya İdarəsi ilə də müqaviləmiz var. Yəni, məktəbi bitirəndə şagirdlərimiz ATS-ə istehsalat təcrübəsinə gedirlər 3-cü kurs ərzində. Əgər orada öz ixtisasına dərindən yiyələnibsə, o ixtisası bilirsə, onu həmin yerdə əgər işçiyə işçi lazımdırsa, həmin şagirdlərimiz yenə orada qalıb işçi kimi fəaliyyət göstərə bilir. Bizi demək olar ki, cihaz qarma zavodunda bizim yarıdan çox şagirdlərimizin çoxu orada işlə təmin olunmuşdur. Həm ixtisası bildikləri üçün, həm əllərində sənət diplomları əllərindədir. Bu da zavod üçün, bilirsiniz necədir, zavod gedib başqa yerdən işçi qəbul eləmir. Ancaq məktəblə sıx əlaqədə olur, ixtisasını bilən şagirdlərimizi də ora işçi kimi. Bu da o zavodun həm bizim məktəb üçün üstünlük təşkil edir ki, yəni bizim şagirdlərimiz məktəbi bitirəndən sonra işsiz qalmırlar. Həm də ki, o zavod üçün seçmə yolunu, əlbəttə ki, seçmə yolunu. Bəs sizə əcəbi tələbələr necə varmı və yaxud da cəlb eləmək üçün hər hansı bir iş görürsünüzmü? Xeyr, bizim də
Bizdə əcnəbi tələbələr yoxdur. Yəni peşə məktəblərində ümumiyyətcə qəbul mu yoxdur əcnəbi vətəndaşların? Yox, qəbul olmaq var. Ancaq məsələsi lazımdır və s. Xeyr, təbliğat davam edir. Ancaq ki gələn yoxdur da, əcnəbi tələbələrdən daxil olan yoxdur peşə liseyinə. Bəs elə bir peşə var mı ki, deyək ki, bizdə müqayisə elə ya da xarici ölkələrlə daha üstün səviyyədədir və yaxud artıq onlarda çox istifadə edən yoxdur, deyək məsəl üçün, anlayış yoxdur bu peşə ilə bağlı. Bizdə hal-hazırda belə inkişaf edir, maraq dairəsindədir. Bizdə hal-hazırda 2019-2020-ci tədris ilində yeni ixtisaslar açılmışdı peşə liseyində. Yeni texnologiyalar üzrə yeni sex kimi bizdə yekə binamız çox yekədir. Orada həmin ixtisas üzrə demək olar ki, yeni avadanlıqlar quraşdırılmışdır. Kondisioner, məişət xidməti üzrə mütəxəssis, kondisioner ustası üzrə ixtisaslarımız yeni açılmışdı ki, burada xaricdən demək olar ki, avadanlıqlar yeni texnologiyalar üzrə təhciz olunmuş, xaricdən yeni avadanlıqlar Almaniyadan. Valideynlər də, şagirdlər də bu həvəsləndirir. Bəli, həm kombi ustası üzrə, məşət xidməti üzrə mütəxəssis ixtisası açılmışdır ki, bu da tələbələrin bu ixtisasa daha çox cəlb olunmasına gətirib çıxardır. Elə bil ki, demək olar ki, həm bu yeni ixtisas, həm də ki, məşətdə ən çox istifadə olunan texnikanın olduğuna görə buna uşaq şagirdlərdə maraq da daha çoxdur. Ona görə də daha da məktəbə həvəs daha da artmışdır. Deyirlər, sənətkar gün ortaya qədər az qalır da, belə bir ifadə var. Ona görə, ali təhsil necə? Estelə fikirləşirsiniz. Adanın da şuarı budur, hə? Bəs, Hüseyin, sizin ali təhsildən əlavə hər hansı bir istedadınız, bacarığınız varmı ki, deyək ki, təhsilinizi yekunlaşdırdınız, amma hər hansı bir səbəbdən hələ ki, iş tapa bilmədiniz, ekstra bir bacarığınız varmı ki, o sahədən ən azından gəlir əldə eləyəsiniz? Bəli, bəli, bundan öz sahəmdən də əlavə dil bacarığım var. İki xarici dil bilirəm. İngilis dilini çox səhəlis tam ana dilindən necə danışıramsa o səviyyədə danışıram. Rus dili biraz ondan aşağı olsa da, yenə də təkmilləşdirmək olar, üzərində çalışıram. Fikirləşirsiniz ki, tərcüməçi kimi də fəaliyyət göstərir? Bəli, tərcüməçi kimi də fəaliyyət göstərə bilərəm. Bundan əlavə, IT sahəsində, kompüter mühəndisliyi sahəsində də fəaliyyət göstərə bilərəm. Uşaqlıqdan həvəsim olan sahədə, ancaq düşünmürəm bunları etməyə. Çünki mən öz istəyimlə qəbul olmuşam Aqrar Universiteti, Aqronom Fakültəsində özüm seçmişəm. Çünki mənim bu sahəyə çox həvəsim var idi. Bu sahədə gələcəkdə işləmək istəyirəm, həm bizim üçün gələcək baxımından çox gəlirli sahədir. Əgər bu sahəni aqronom... Hər tərəfli dəyərləndirib Hüseyin. Bəli. Çünki aqronomlara bu dəqiqə tələbat həddindən artıq çoxdur, həm məvacib baxımından yüksək məvaciblər ödəyirlər, əgər tələbə həqiqətən oran məzun olduqdan sonra lazımi biliklərə yiyələmsə, çox yüksək məvaciblər verilir həmin tələbələrə, onda işçilər olur. Ekstra bir məbləğ qazana bilmək üçün hər halda mənə elə gəlir ki, insanın sənətinin olmaq da müsbət bir halda. Yeri gəlmişkən, İlahi xanım da bizim əməkdaşımızdır. Amma bununla yanaşı elə özündə gözəl əl işləri var. Yalnız bu deyil, hətta arxa fonda gördüyünüz bir çox iş ki, var İlahi xanımın əl işləridir. İndi hansı işi görürsünüz orada? Çiçəkləri çalışırsınız ki? Bəli, çiçəkləri qəliflə istəyirəm doldurun. Bugün qurusun, sabahki verilişimizdə də onları necə yapışdırmaq lazımdır tablo üzərində. Sabah boyayacaq o gülləri, yoxsa gülləri sadəcə qalacaq? Orta hissəsini boyaya bilərik, sarı rəngi ramaşka papatiyada. Çoban yastanın orta hissəsini sarı rəng. İndi eləsək, bu boya axa bilər, çünki bu hələlik ki, xamur formasındadır. Sabah daş formasına düşdükdə onu sarı rəngə boyayıb və yarpaqları da farfar vasitəsi ilə edə bilərik. İlahi xanımdan soruşacağım onlayn tədrisdən bağlı, amma uşaqlar hələ ki, körpədə də. Ona görə bilirəm ki, o qədər də elə maraqlandıran bir sual yoxdur hal-hazırda sizi. Yəni, bilirsiniz, qonaqlarımız mövzu uyğun əyləşirlərsə, sizin də mövzu uyğun sualınız olanda eşitməyə hazırıq. Amma eyni zamanda şagirdlər üçün də onlayn tədris hal-hazırda davam etdirilir. Bəli, etdirilir. Zoom və Teams proqramlarından davam edirik. Fidanın da eyni şəkildə dərsləri yoxsa Kənan ancaq? Məşğul olur, Kənan 3-cü sinifdir deyə, amma Fidan 0 məktəbinə getdiyi üçün onlarda dərsliklər olunmur. Çünki müəllimələri qeyd edir ki, onlar körpədə qanmırlar.
Yani, ifadəni hiç sevmirəm. Uşaqlar için qanmırlar sözün istifadə olunması. Məni dəhşətli dərəcədə qıcıqlandırır. Yani müəllimədən mən xahiş etmişdim ki, yaxşı olardı ki, onlar da boş qalmasınlar. Elə bildim, deyəcəksiniz ki, müəllimədən mən də artıq dərəcədə xahiş etmişdim ki, o sözü istifadə eləməsin. Mən tərsinə, mən istəyirdim ki, devam etsinlər onlar. Çünki boş qalırlar. Mən də işdə olduğum üçün. Hərfləri unudurlar, keçdikləri bütün demək olar nəyi var, hamısını unudublar. Əslində körpə uşaqlar daha şanslıdırlar. Biri var ki 9 yaşında artıq onlayn dərs sisteminin təcrübəsini qazanmış olursan, biri də var 20 yaşında. Burada yeri gəlmişkən valideynlərin də bu prosesə dəstəyi məsələsi var. Ən azından valideynlər bir ictimai nəzarət funksiyasında yerinə yetirə bilərlər ki, burada evlatlarına təhsil verilirmi, verilmirmi, proqramdan geri qalırlarmı? Bu barədə universitet olsun, peşə təhsil müəssisəsi olsun, kollec olsun, orta məktəb olsun. Yəni bu barədə belə deyək, köməklik göstərə bilərlər ki, bu prosesi biraz da sürətləndirsinlər. Və hiç belə narahatçılıq keçirən valideynlər olur onlayn dərslə bağlı? Birbaşa müəllimlərlə əlaqə saxlayırlar, danışırlar, necə olacaq? Ki, necə olacaq? Düzdür, sualların çoxu qiymətlər necə olacaqdı, imtahan necə olacaqdı. Ancaq bütövlükdə tədrisin gedişi ilə bağlı, materialların mənimsənilməsi ilə bağlı suallar çox olur. Və eyni zamanda biz tədris materiallarını da elektron poçt vasitəsilə göndərilir tələbələrə. Yəni bunun bu sadəcə olaraq karantin müddəti ilə bağlı. Və karantin müddətini normalda indi bu göndərilirdi elektron formada tədris materiallarının tələbələrə təqdim olunması bu əsas vəzifələrdən biri idi əvvəldə. Ancaq hazırki dövrdə tələbələr elektron formada tədris materiallarını alırlar. Və bunun da müəllimlər tərəfindən verilib-verilməməsi məsələsi də sorular vasitəsilə müəyyən olunur. Ki, hansı, deyək ki, müəllim materialın hansı hissəsini verib, gecikmələr olub, olmayıbdır. Və mən gəlmək istəyərdim bu maddi texniki bazanın möhkəmləndirməsi məsələsi. Əlbəttə ki, ölkəmizdə təhsil sahəsində, təhsil infrastrukturunun yaxşılaşmasına belə deyək, artan diqqətin nəticəsidir ki, bugün təhsil müəssisələri ən müasir standartlara cavab verən belə deyək, avadanlıqlarla, laboratoriya avadanlıqlarla, bütövlükdə maddi texniki baza ilə təchiz olunublar. Hətta bizim çox sayılı xarici qonaqlarımız olur, səfirlər olur, beynəlxalq təşkilatların nümayəndələri olur, başqa universitetin əməkdaşları olur. Universitetimizdə yaradılan şəraitdən çox məmnunluqlarını bildirirlər. Yəni, iki böyük yataqxana. Təsəvvür edirsiniz, 257 otaq, 251 iki nəfərlikdir, hər bir binadan gedir söhbət. Bütün şəraitlə təmin olunub, aylıq yaşayış xərci 35 manat. İnternet, bütün demək, təchizat, ən yüksək səviyyədə idman zalı, kitabxana, diş həkimi, çamaşırxanası və digər belə deyək, zəruri şəraitlər mövcuddur ki, tələbələr burada təhsil alması üçün hər cür belə imkanlar mövcuddur. Bir tək qalır oxumaq. Bir tək qalır oxumaq və laboratoriya avadanlıqları. Bütövlükdə Azərbaycan Dövlət Aqrar Universitetində kompüter tələbə nisbəti Respublikada ən yüksək göstəricilərdən biridir. Yəni, artıq tələbələrimizin sayı 6000-ə çatıbdır. 1000-dən çox kompüter var. Yəni, 6000 tələbəyə qarşı 1000 kompüter avadanlığı bütün fakültələr internet resurslarla təmin olunubdur. Tələbələrin, eləcə də müəllimlərin çıxış imkanları mövcuddur. Bundan başqa laboratoriya avadanlıqları, ən müasir tələblərə cavab verən laboratoriyalar. İndi bizim yeni tədris korpusumuz yekunlaşıbdır. Dövlətimizin dəstəyi ilə ən müasir tələblərə cavab verən bir korpus. Ən gözəl binadır, mən deyərdim, şəhərdə. Ki, hansı ki 2000-ə yaxın tələbənin eyni zamanda təhsil alması üçün şəraitlər mövcuddur. Yəni, bu şəraitlər yaradılır. Artıq bizim vəzifəmiz müəllim olaraq, tələb olaraq bu şəraitlərdən istifadə etmək məsələsidir. Burada bir müdaxilə etmək istəyirəm. Yəni, çox vaxt biz tibb sahəsində də bunu görürük ki, dünyanın ən qabaqcıl ölkələrinin ən tanınmış hər hansı bir fabrikasında istehsal olunmuş, ən belə son dizayn edilmiş məhsulları alırıq, gətiririk ölkəmizə ki, niyə biz də bunlardan məhrum olaq, elə deyilmi? Amma məsələ ondadır ki, biz o aparatlar da düzgün şəkildə istifadə edə bilmirik. Bax, xərç deyim, dövlətin də çəkmiş olduğu xərç var, əziyyət var, müəllimlərin də var. Yəni, alırlar aparatı, sadəcə olaraq bir bəzək yaşayası kimi baxılır. Bundan
özüm birbaşa karşılaşmışam ki, tibb müəssisəsinin birində aparatı quraşdırıblar, amma orada misal üçün bir yandırıb bir söndürməkdən başqa digər düyməciklərin nəyə istifadə olduğunu bilməyən insanlar belə olur. Bu da təbii ki, təəssüfləndiyimiz bir məqamdır. Təəssüf ki, belə hallar mövcuddur və bizim torpaqşünaslıq və agrokimya laboratoriyası var. Onun misalında bir əldə elədiyimiz uğuru danışmaq istərdim. Elə Hüseynin də ixtisasıdır ki, hansı ki 2017-ci ildə ölkəyə gətirilmiş 11 ən müasir laboratoriya avadanlıqlarından biri də bizə verildi. Yəni torpaqların analizi, makro mikro elementlərin təyinlə bağlı fəaliyyət göstərir. Laboratoriya avadanlığı quraşdırıldı, hər şeyimiz gözəl. Ondan sonra məsələ ortaya çıxdı. Bunu kim işlətməlidir? Və rektorumuz İbrahim müəllim Cəfərov artıq o heyəti göndərdi Türkiyəyə, Bakıya, bundan başqa Sloveniya, məsələn bu müəyyən deyək ki, praktik biliklər əldə elədilər və artıq həmin laboratoriya ölkəmizdə fəaliyyət göstərən aparatçı şirkətlərin torpaq analizlərini aparır. Siz təsəvvür edirsiniz, məsələn elə həftə olub ki, 20 min, 30 min manat vəsait daxil olubdur. Və orada da Elmi Şuranın qərarı ilə bir hissə, deyə 20% hissəsi həmin laboratoriyada çalışan əməkdaşa çatır. Artıq əməkdaş universitetin potensial imkanlarından həm öz məqsədi üçün, həm də universitet üçün istifadə edir. Və şirkətləri də inandırmaq üçün əvvəl nə təklif olundu ki, başqa ölkələrə göndərilən torpaq analizlərindən bir nümunə verilsin bu laboratoriya, biz onu pulsuz eləyirik, ödənişsiz eləyirik və əldə olunan nəticələri, hər iki halda əldə olunan nəticəni bir-birindən müqayisə eləmək. Doğrudan da bizim nəticələrimiz uyğun çıxdı və ondan sonra inam yaranmağa başladı. Yəni, bu sözün həqiqi mənasında belədir. Və bundan başqa bizdə Kənd Təsərrüfatı Nazirliyinin dəstəyinə iki heyvandarlıq kompleksi fəaliyyət göstərir. Hər birində hazırda 40-dan çox iri boynuzlu heyvan saxlanılır və orada baytarlıq, zootehniki, ixtisası üzrə təhsil alan tələbələrin praktik bilik və bacarıqlarının artırılması üçün hər cür şərait mövcud, hər cür. İstixana kompleksi, balıq yetişdirmə mərkəzi, quşçuluq mərkəzi, bildirçinlik mərkəzi, 80 hektar ən müasir tələblərə cavab verən tədris təcrübə təsərrüfü. Bu son 7 ildə görmüş işlərdir. Ki, hansı ki hər cür şərait var. Məsələn, tədris təcrübə təsərrüfatında müasir laboratoriya, siniflər, kəsim sexi. Ötən il deməli 50 gün ərzində o kəsim sexi istifadəyə verildi. Yəni artıq bizim qarşımızda duran vəzifə bu mövcud olan avadanlıqlardan, bu resurslardan səmərəli istifadə eləyib tələbələri daha yaxşı tədris. Və şübhəsiz ki, burada... Maşallah olsun, siz bu qədər təchizatla baş çıxarırsınız, bu qədər savadlı işini bilən müəllimlər varsa, onlayn təhsil etsin üçün nədir ki? Fikirləşirəm ki, çətinliyi də çox az yaşamışsınız deyə düşünürəm. Anar müəllim, fasiyyə keçid alaq, fasiyyədən sonra qaldığımız yerdən davam edəyirik. Elə biz avadanlıqlardan, təchizatdan bəhs etdik. Yəni bu sevindirici bir haldır ki, universitetdən müəyyən müəllimlər var ki, müəyyən edilmiş müəllimlər var ki, gedirlər həmin avadanlıqların necə istifadə olunması ilə bağlı təlim də keçirlər. Bir də var o təlimi keçəndən sonra öyrətmək məsələsi. Yəni bir çox insanda öyrənmək qabiliyyəti yüksək olsa da öyrətmək qabiliyyəti yüksək səviyyədə olmur. Bu həmin şəxslər müəllim belə ola bilirlər ha. Yəni öyrədə bilmək qabiliyyəti mənə gəlir ki, xüsusi bir qabiliyyətdir. Həm səbir tələb eləyir, həm insan xarakterinə uyğun olmalı. Yəni o qədər insanlar var ki, baxırlar ki, çox yaxşı deyək ki, sənətkardır, sənətçidir bu insan. Deyirlər ki, gəl sən də tədris edir, müəllimlik deyil. Çünki o insan öz potensialının fərqinə varır. İndi gedir o müəllimlərimiz deyək ki, öyrəndilər, yüksək səviyyədə təlimdən keçdilər, gəldilər. Tələbələrə necə belə aşılaya bilirlərmi? Vasitədə də qeyd etdiyim kimi, mən sizə inandırım ki, bizim sinifdə, bizim qrupda ən aşağı səviyyədə oxuyan tələbə belə hal-hazırda mikroskopda nümunə götürməyi, həmin nümunəni analiz etməyi tam sərbəst şəkildə bacarır. Yəni, bu onlar üçün çox sadə bir şeydir. Burada müəllimlərimizin böyük rolu var. Bayaq dediyim kimi, adını çəkdim, Əli müəllim var, çox sağ olsun, bizə həddindən artıq çox... lazımi bacarıqlar öyrətdi bu sahədə. Bizim 207 nömrəli otağımız var, laboratoriyamız var. Həmin laboratoriyada olan demək olar ki, bütün avadanlıqların istifadəsini hal-hazırda mən qrup yoldaşlarım bilir. Yəni, biz tələbələr üçün hər cürə şərait Aqrar Universiteti yaradıb. Bizim boynumuza düşən tək şey isə oxumaq, dərslərə diqqətlə yanaşmaqdır.
Bundan əlavə... Əgər bütün gün yəqin ki, müəllim ancaq dərs anlatsa, sadəcə olaraq sözlü şifahi olaraq, da, ancaq danışsa, bu sıxıcı olar, elə bəli, deyil. Bəli, təbii ki, sıxıcı olar. Mikroskopun iş prinsipini hansısa bir kitabdan oxumaq əvəzində iş prinsipinə əyani olaraq bizim gözümüzün qarşısında olmaq həm bizim yadımızda o daha yaxşı qalır. Həm də daha effektiv bir üsuldur. Mən düşünürəm ki, sıxıcı da olmur. Həm də istifadə etmə bacarıqlarımız da artır beləliklə. Biz burada çox haqlı olaraq vurğuladım ki, o praktik yönümlü müəllimləri tələbələr daha çox sevirlər. Yəni, müəllim yalnız tədrisi anlatmaqdan ibarət olmamalıdır. Bu, həm valideyn olmalıdır, qardaş olmalıdır, bacı olmalıdır. Hər tərəfli yanaşma olmalıdır və fərdi yanaşma var. Və bugün ənənəvi tədris metodlarında, ənənəvi deyəndə, yəni bu əvvəldən qalmış tədris metodlarında ki, müəllim dominantlıq eləməlidir sinifdə, auditoriyada, bu qəbul olunan məsələ deyil. Yəni artıq burada tələbə, müəllim, mən nə deyirəm, onu qəbul eləməlisən, anlayın. Burada bir kritiki yanaşma mühiti yaratmaq lazımdır ki, tələbə öz fikrini söyləyə bilsin. Yəni bir müxtəlif metodlara deyək, beyin hücum metodu var, qruplarla iş var, müxtəlif metodlardan. Yəni hər qrupun tələbatına uyğun bir qaydalar qoyulmalıdır. Müəllim aparıcıdır. Yəni onun bir akademik hüquqları var. Onu gəlib universitet rəhbərliyi, hansısa bir qurum deməməlidir ki, sən qruplara bölmə bu şəkildir. Yetər ki onu tələbə qəbul eləsin. Yetər ki o fənnini tələbiyə sevdirə bilsin. Və bu gün Azərbaycan Dövlət Aqrar Universitetində maddi texniki bazanın yaxşılaşdırılması, möhkəmləndirilməsi proseslərinə uyğun olaraq da kadrların hazırlanması da əvəzədən düşünür. Məsələn, bir misal deyim, bizdə biotexnologiya mərkəzi deməli yekunlaşmaq üzrədir. Ən müasir tələblərə cavab verən bir mərkəz istifadəyə veriləcəkdir. Həmin mərkəzdə çalışmaq üçün rektorumuzun qərarı ilə bir qrup magistrantımız bir il müddətinə Milli Elmlər Akademiyasının Genetika Ehtiyatlar İnstitutuna, Molekulyar Biotexnologiya İnstitutuna demək təcrübəyə göndər. Yəni onlar təhsillərini də orada alırlar. Orada mövcud olan avadanlıqlardan da istifadə etmək imkanlarını öyrənirlər. Aqronomluqda xüsusilə mənə elə gəlir ki, vacibdir o aparaturadan istifadə edə bilmək. Əlbəttə. Və bu kadrları artıq deyək ki, həmin mərkəz istifadəyə veriləndən sonra orada çalışması üçün geniş imkanlar yaradır. Yəni siz onu haqlı olaraq qeyd elədiniz ki, bu paralel getməlidir. Ya avadanlıq yaxşıdır müəllimin belə deyək, çalışdırmaq qabiliyyəti və yaxud da əksinə müəllim yaxşıdır avadanlıq. Biz hesab eləyirik ki, dövlətimizin dəstəyi ilə Aqrar Universitetdə maddi texniki baza baxımından həll olunmayan məsələ qalmayıbdır. Hətta biz olur müəyyən səfərlər ayrı-ayrı universitetlərə gedirik, xarici təhsil məsələlərinə ki, baxırıq ki, bir çox avadanlıqların vəziyyəti bizimkindən belə deyək, geri qalır. Ancaq onu çalışdırmaq, iş dünyası ilə əlaqələndirmək, xidmət göstərmək, onu daha praktik etmək. Bu günlərim Azərbaycan Dövlət Aqrar Universitetində ən belə deyək, göstəricilərdən biri baytarlıq klinikasıdır. Çox gözəl, çox yüksək səviyyə. Bizim Latviyanın bir əməkdaşlıq deməli, layihəmiz var, hansı ki Avropa İttifaqı tərəfindən maliyyələşdirilir. Onlar da çox yüksək qiymətləndirirlər. Ancaq deyək ki, Gəncədə ev heyvanları saxlayanların sayı hələlik az olduğuna görə tələbat biz dediyimiz səviyyədə deyil, ancaq inanırıq ki, qısa müddət ərzində çox yüksək nəticələr və tələbələr var ki... Biznes üçün istifadə edən insanlar, yəni biznes üçün ev heyvanlarından istifadə edən insanların əlbəttə, sayı... Əlbəttə, gəlib müraciət edə bilər. Yəni, universitet var. Təhsil verməklə yanaşı, eyni zamanda xidmət göstərməlidir. Müasir yanaşma budur. Ona görə də bir çox universitetlərin, xüsusilə inkişaf etmiş ölkələrin maliyyə mənbələrinə baxsaz, orada dövlətin ayırdığı vəsait çox az bir qisimdir. Əsas hissə təhsil haqlardır, qrantlardır, xidmətlərdir. Yəni, xidmətlər göstərilir. O xidmətlərdən bir də iyanələr. Yəni, bugün əlbəttə ki, bütün şirkətlərə buna aid eləmək olmaz. Bir çox şirkətlərdə, müəssisələrdə sosial məsuliyyət məsələsi. Yəni, universitetlərlə əməkdaşlıq, onlarla yaxından əməkdaşlıq edib orada olan kadrlara üstünlük vermək. Yəni, bu bir sıra şirkətlərin brendinə çevrilməməlidir ki, mənim müəssisəmdə əcnəbi vətəndaş işləyir. Yəni, yeri gəlsə, ölkədə kifayət qədər o tələbata cavab verən insanlar var, kadrlar var. Bizim bu məzunlarımızla apardığımız işdə də bunun şahidi oluruq ki, müxtəlif yerlərdə çalışırlar. Çox aparıcı şirkətlərdə yaxşı nəticələr əldə ediblər. Yəni, bu imkanlardan istifadə etmək lazımdır. Universitetlərin yanında olmaq lazımdır.
Gəlsin, özü seçsin, özü müəyyən eləsin. Hüseyni seçsin, desin, əlavə təqaüdünü verirəm, mən işə götürəcəm sizi. Yəni, bu imkanları yaratsınlar. Və bu istiqamətdə bir sıra şirkətlərlə əməkdaşlığımız var. Ancaq ümid edirik ki, yaxın gələcəkdə o şirkətlərin sayı kəskin şəkildə artacaqdır. Burada universitetlərə inam məsələsi də ortadadır. Yəni, şirkətlər universitetlərə inanmalıdır. Və hesab edirik ki, universitetdə o inam bərpa olunubdur və bütün müəssisələr, şirkətlər, iş adamları üçün açıqdır və biz bütün hallarda əməkdaşlıq etməyə hazırıq. Çox sevindirici bir halda təhsil sayesinde olan diqqətin artması, yəni bu da dövlətin diqqətin qayğısının bir göstəricisidir ki, hər bir təchizatla təmin olunur, müxtəlif fərqli ölkələrə səyahət imkanları təqdim olunur həm müəllimlərə, həm tələbələrə. Bunun özü müsbət bir haldır. Təbii ki, yalnız ali təhsil məsələləri nə deyil, peşə təhsil məsələləri üçün də keçərlidir. Çünki mən bir dəfə Zəlisin 2 saylı peşə məktəbində olmuşam, o binanın da kifayət qədər yaxşı bir şəkildə təmiri var, təchizatı var və s. və ilə. Yəni dərsində yaxşı bir şəkildə irəliyə bilmək üçün hər bir şərait yaradıb müəllimlər üçün də, şagirdlər üçün də. İndi bilmirəm, müəllimləriniz necə həmin aparatlardan düzgün şəkildə istifadə edə bilmək üçün təlimlər keçirəm. Mütləq deyim ki, ölkə xaricinə çıxaq. Elə paytaxtımızda olsun təlimlər keçirəm. Bəli, təlimlər keçirilir. Bakıdan agentlik tərəfindən müxtəlif təlimlər keçirilir. Yeni avadanlıqlarla təchiz olunan həmin sexlərdə təlimlər keçirilir ki, şagirdləri daha tez öyrətməyə mi deyim, necə qavramalarını mı deyim ki, yəni bu təlimləri tez-tez mütəmadi təşkil edirlər. İndi də yenə də onlayn vasitəsilə də bizə yenə təlimlər keçirilir, plenarlar, seminarlar. Demək olar ki, hər gün biz agentlik tərəfindən təşkil olunan seminarlarda iştirak edirik ki, bunu da şagirdlərə onlayn vasitəsilə çatdırırıq. Karantin müddətinin müəllimlər üçün də müsbət bir tərəf olub da, deyə fikirləşirsiniz ki, müəllimlərin də ekstra zamanı olduğuna görə təhsillə də demək olar ki, hər gün bizə nazirlik tərəfindən onlayn təlimlər keçirilir, seminarlar, plenarlar keçirir. Biz orada iştirak edirik, oradan öyrəndiklərimizi də onlayn vasitəsilə şagirdlərə çatdırırıq. Xarici dillərin mənimsənilməsi məsələsi, yəni Hüseyin ingilis qrupunda təhsil alır. Xarici dillərin tədrisi, ödənişsiz kursların təşkil olunması da daim diqqət mərkəzində saxlanılır. Məsələn, 2 il bundan əvvəl Britaniya konsulluğu IELTS imtihanlarını təşkil edir universitetdə. Rektorumuzun qərarı ilə həmin imtihanlardan keçən tələbələrin ödənişinin təxminən 300 manat idi, səhv eləmirəmsə, ödənişin hamısı, yəni 100% müəllimlərin 50% universitet tərəfindən ödənilir. Və koronavirus məsələsi ortaya çıxana qədər bizdə müəllimlər üçün ödənişsiz kurslar təşkil çox müvəffəqiyyətlə də gedirdi, mən sizə deyim. Artıq belə deyə, fiziki olaraq bu kurslar keçirilməsi də onlayn formada davam etdi. Yəni müəllimlərin özündə də bir həvəs var ki, bu xarici dilləri bilmədən nəyə görə belə deyə, Avropa İttifaqı tərəfindən elan olmuş layihələrdə biz az yer təşkilləməli, biz onu sayını artırmalı. Məsələ nədir? Dil məsələsi. Xarici dil, xüsusilə ingilis dili, çünki bu dünya miqyasında istifadə olunur. Eyni zamanda internet resurslarını bir axtarış versəz, ingilis dilində daha çox material çıxır. Bəli. Rus dilində ondan biraz az çıxır və s. bu şəkildədir. Bu baxımdan xarici dillərin tədrisindən xüsusi önəm verilir və hesab edirik ki, bizim xarici dildə olan qruplarımıza əznəvi tələbələrin gəlişi də orada mühiti dəyişir. Yəni, onların dillərin mənimsənilməsinə öz müsbət təsirini göstərir. Məsələn, Baytarlı 2-ci kursda təhsil alan tələbələr, orada Lesotodan, Malaziyadan olan tələbələrimiz təhsil alırlar. Yəni, o kommunikasiya, bir mühit, o digər tələbələrin o dili yaxşı bir şəkildə mənimsənilməsi və onlara da stimullaşdırıcı təqaüdlərin verilməsi məsələsi də diqqət mərkəzində saxlanılır. Və karantin rejimi dövründə Azərbaycan Dövlət Aqrar Universitetində nə işlər görülür? Əlbəttə ki, burada deməli, tələbələrin təqaüdlərinin verilməsi, vaxtında verilməsi təmin olunur, maaşların vaxtında verilməsi təmin olunubdur. Eyni zamanda mövcud vəziyyətlə əlaqədar olaraq 5 əznəvi tələbəmiz ölkəsinə qayıda bilməmişdi. Onlar yataqxanada yaşayırlar, onlara daim hal-hazırda yaşayır. Biri Somalidəndir, o birisi Kenyadan, biri Lesotodandır. Və bu tələbələr daim diqqət mərkəzində saxlanılır. Eyni zamanda şəhərimizdə keçirilən aksiyalarda aqrar inkişaf könüllüləri
hərəkatı çərçivəsində keçirilən aksiyalarda tələbələrimiz aktiv şəkildə iştirak edirlər. Yəni, universitet öz normal həyatını yaşayır. Sadəcə olaraq bir çatmayan tələbələrimiz ki, biz o universiteti tələbəsiz təsəvvür eləmək qeyri-mümkündür. İnşallah qısa bir zamanda pandemiyanın da bu il Azərbaycan dövlət həddə çatıb vəziyyətin yaxşılaşması ilə tələbələriniz də gələcəklər, qayıdacaqlar. Azərbaycan Dövlət Aqrar Universitetinin 100 illiyi tamam olur. Çox təəssüf ki, pandemiya dövrünə təsadüf elədi. Ancaq inanırıq ki, bu dövlətimizin həyata keçirdiyi tədbirlər çərçivəsində bu məsələ tezdə, yəni bu karantin rejimi qüvvədən düşdükdən sonra bu məsələyə qayıdacaq və yüksək bir səviyyədə yeni açılışlarla, yeni maddə texniki baza ilə, yeni abu hava ilə, siz dediğiniz kimi distant təhsilə daha geniş yer verməklə biz bəli, bu şərəfli yüzlüyümüzdə düzəldikdən sonra da bəzi məqamlar var ki, onlar haqda təkrarən bir götür-qoy eləyəcək, nələrdəsə dəyişiklik olacaq. Təhsil sistemi də təbii ki, istisna deyil, yeniliklərin olması gözlənilə bilən bir haldır. Yəni, heç də sürpriz olmayacaq deyə düşünürəm. Tək ki, xoş sürprizlər olsun. Xoş dəyişikliklər olsun. Bəs olur mu, onlayn dərslərinizi yerləşdirirsiniz internet üzərindən xarici tələbələr, heç bizim ölkəmizdən əlaqəsi olmayan, bizim universitetdə və peşə məktəbi də ola bilər. Təhsil almayan gənclər şərh yazırlar, fikir bildirirlər. Çünki mənimlə gəlir ki, əgər internetdə sərhəd yoxdur, yəni açıq bir şəkildə dünyanın istənilən ölkəsində vizasız falan gedib gəzib gəlirsən, tanıyıb gəlirsən. Olur belə gənclərdən, tələbələrdən onlayn şəkildə şərh yazan, təhsilimiz haqqında fikirlərini bildirən. Sən ingilis dilində onsuz təhsil alırsan, yəqin ki, sizin dərslərdə ingilis dilində tədris olunur. Xarici tələbələrdən olub belə yoldaşlar, artıq bir-birinizi tanıdığınız, yoldaşlıq etdiyiniz şərh yazırlar, fikir bildirirlər. Şərh yazanlar görmüşəm. Şərh yazanlar Anar müəllimin də qeyd etdiyi kimi YouTube kanalında bizim onlayn dərslərimiz yerləşdirilir. Orada bəzən hətta elə insanlar yazır ki, ingiliscə, mən onların adını hətta oxuya bilmirəm. Elə əcnəbi ölkələrdən olanlar var. Bəli. Ona bizdə agronomluq fakültəsində çox təəssüf ki, hal-hazırda əcnəbi qrup yoldaşımız yoxdur. Çox istəyərdim olmasını, amma baytarıq da var. Biz ingilis dilini bildiyindən ötürü bir avantaj hissedirsən, dostluq əlaqələr qurmaq istəyirsən, xarici ölkədən olan əcnəbi vətəndaşlarla, tələbələrlə. Hal-hazırda bildiyimiz kimi ingilis dili dünyanın dilidir, dünyəvi bir dildir. Bütün əlaqələr ingilis dili ilə qurulur. Buna görə mən sosial şəbəkələrdə, Facebook hesabımda çox aktivəm. Burada xarici dostluqlar da olub, mən də Şvitsariyadan dostum olub, misal üçün Fransadan. Bosniya və Hersegovinadan dostum olub danışmışam, misal üçün. Təhsillə bağlı müzakirələriniz olur, elə pandemiya dövrü ilə əlaqəli? Bəli, bəli. Bosniyada, bilirsiniz, kənd təsarifatı, orada digər sahələr biraz zəif olduğuna görə, kənd təsarifatının üstündə daha çox önəm verilir orada. Orada fərdi torpaq sahibkarları da çoxdur. Hətta bir qız var idi, onun atasının təcrübələrini danışırdı mənə, torpaq şumlamaq falan belə şeylər. Olur. Yəni, fikirləri, təcrübələrimizi diskusiya eləyərək bir-birimizdən paylaşmağımız da mənə elə gəlir ki, inkişafımız üçün vacib olan amillərdən biridir. Biz hər birinizə təşəkkür edirik. Dəyərli zamanınızı ayırdınız, gəldiniz, dəyərli fikirlərinizi bizimlə paylaşdınız. Uğurlarınız bol olsun. İnşallah qısa bir zaman ərzində təhsil sistemimiz də əvvəlki vəziyyətinə qayıtsın. Distan təhsilin də dadını gördük, bildik nədir, necədir. Müsbət mənfi tərəflərini də əyani olaraq sınaqdan keçirdik. Amma mən belə başa düşürəm ki, bir çoxlarımız ənənəvi sollarımıza müraciət etməyin. Bəli, daha doğru, daha düzgün olacağını düşünürük və üstünlük veririk. İnşallah təhsil sistemində də qısa zamanda hər şey könlümüzcə olacaq deyə ümid edirik. Bir daha təşəkkür edirik. Var olasam. İlahi xanım da burada bir-birindən gözəl əl işlərini sərgilədi, çiçəkləri görürük, bəyaz-bəyaz çiçəklərimiz var ki, bu bəyaz çiçəkləri qurumaq üçün, donmaq üçün belə deyək, soyducuya qoyacaq, amma ümid edirik ki, soyducuya qoymayacaq. Bəli, otaq temperaturundadır. Soyducudan çıxandan sonra biz təkrərən əvvəlki vəziyyətlə elastikliyinə qayıtmayacaq mı? Soyducuya qoymayacaq. Otaq temperaturunda, yəni belə qalsa olar. Bir süt qərzində qalacaq sadəcə olaraq, faylın içində. Artıq buna baxsanız, ucu bir hissəsi quruyub. Bəli, qurutmaq önəmlidir, quruyan. Bəyəxkinə çox fərqli yeri gəlmişdir. Və suyu yoxdur.
Ama şeklin de güzel anlayabilmesi için evvelce dinlenmeye koyaq, istirahat eləsin xəmir bir gözün, sonra istediğimiz figuru ərsiyə getiririk. Size de teşekkür ederim İlahi Hanım ve aziz izleyicilerimiz. Teşekkürümüz size de var ki, değerli zamanınızı ayırdınız, bizi izlediniz. Thomas Edison'ın belli bir ifadesi var. Deyir, bir heykeltaraş için, daha doğrusu bir mermer için heykeltaraş neyi ifadə edirsə, bir insan beyni için de təhsil eyni mənanı kəsb edir. Təhsilsiz geleceği düşünmək nə mümkündür? Təhsilli cəmiyyətimizin olmağının və təhsilli gənclərimizin sayının çox olmağını diləyərək bugünkü efirimizi yekunlaşdırırıq. Sağ olun, Allah əmanət olun.